Salam, sabahınız xeyir olsun Kəpəz televiziyasının tamaşaçıları. Qəmər Banu bugün sizə qucaq dolusu sevgi gətirib və hər birinizə xoş, gözəl gün arzu edirəm, dəyərli tamaşaçılarımız. Bu dəqiqələrdən etibarən siz 2 saat yarım bu sabah verilişini izləyəcəksiniz 12:30-a qədər. Verilişimiz ərzində, bu saatımız ərzində gözəl mövzulara yenə toxunmuşuq, amma birinci növbədə bu libasıma görə mən öz təşəkkürümü bildirmək istəyirəm. Hər zaman olduğu kimi yenə Mum Butik mağazasına. Mum Butik mağazası yerləşir Heydər Əliyev prospekti 110 ünvanında. Bir-birindən gözəl, dəbli, zövqlü, fərqli geyimləri əldə etmək istəyirsinizsə, o zaman Mum Butikin əlaqə nömrəsini görürsünüz və Instagram səhifələrinin də adını ekranda görürsünüz. Əlaqə saxlayıb siz də məni kimi belə gözəl libasları əldə edə bilərsiniz, dəyərli xanımlar. Özünüzə hər zaman dəyər verin. Necə ki, biz xanımları hər zaman düşünürük və demək olar ki, verilişimizin çox vaxtı birinci saatında elə xanımlara bağlı hər hansı bir mövzunu təqdim edirik, hansı ki o xanımlar üçün yararlıdır. Biz bugün üzə qulluqdan, yəni dəriyə qulluqdan, eyni zamanda mənim də o necə deyərlər yaralı yerimdir ki, saçlarım hər gün uklatqa olunur, məsələn burulur, yanır və bunları qorumaq üçün nələr etməliyik, hər birimizin məsləhətə ehtiyacımız var, ona görə də studiyamıza mütəxəssislər belə deyək dəvət etmişik. Vaxt itirmədən mən iki gözəl, daha doğrusu bir xanım da var, üç gözəl xanım var ki, onları studiyamıza dəvət etmək istəyirəm. Birinci növbədə gələcək olan xanımı bir dəfədə demək olar ki, tamaşaçılarımız görüblər, qonağımız olubdur. Həmin xanım Nazo Qulamqızı gələcək vizajistdir. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Buyurun. Bugün Nazo xanımın dəyərli məsləhətlərinə ehtiyac duyduğumuz üçün onu əlbəttə ki, verilişimizə qonaq dəvət etmişik. Və hal-hazırda gələcək xanım da çox gözəl bir xanımdır və xanımların gözəlliyinə gözəllik qatmaq üçün də o özünə bir sənət seçdi. Hansı ki, o sənətini bugün burada nümayiş etdirəcək və özünü tanıdacaq, biz də yaxından tanış olacaq. Hal-hazırda gələcək studiyamıza Günel Aşkar kosmetoloqdur. Xoş gəlmişsiniz Günel xanım. Və mən də yaxınlaşım Günel xanıma. Xoş gəlmişsiniz Günel xanım. Deyəcəksiniz, niyə Günel xanımı Qəmər məsələ buradaca qarşıladı? Səbəbkar, səbəb daha doğrusu odur ki, Günel xanım tək gəlməyib, təxmin adında bir xanımla gəlib, hansı ki birinci növbədə kosmetoloq olaraq əllərə qulluqda da həmişə Günel xanım xanımlara kömək edir. Ona görə Təxminə xanım studiyamıza buyursun, birinci növbədə biz neyniyəcəyik, əlbəttə ki onun əllərinə necə qulluq etmək olar və xanımlar da buradan nümunə götürəcəklər, qış aylarıdır, əllərimiz tez-tez quruyur, tibbi spirtlə bilirsiniz ki, koronavirusa yoluxmayaq deyə əllərimizi tez-tez dezinfeksiya edirik və müəyyən hallarda isti sudan soyuq suya, soyuq sudan isti suya paltar, amma bugünkü gün demək olar ki, xanımlarımız bir o qədər də paltar yumurlar. Yəni, müəyyən işlər var ki, ev işlərini görürük və əllərimizdən narahatçılıqlar yaranır, necə aradan qaldıra bilərik, bunlar haqqında Günel xanım bir nümunə göstərəcək. Xoş gəlmişsiniz, deyəsən mən çox danışdım. Necəsiniz? Çox sağ olun. İlk dəfədir ki, televiziya efirindəsiniz. Bəli. Bəli, ilk dəfədir. İnşallah uğurlu olsun, gələcəyiniz parlaq olsun. Təxminə xanım, buyurun studiyamıza. Təxminə xanımı görmək istəyirik. Ay, maşallah, bugün studiyama nə gözəl qızlar gəlib belə. Salam, sabahınız xeyr olsun. Keçək onda masa ətrafına. Görək, Günel xanım, modelimizin deyəcəm, əlində hansı işi görəcək, necə bir iş görəcək. Aha. Əyləşin, əyləşin, zəhmət olmasa. İkiniz də əyləşin, çox gözəl. Və mən də elə buradan keçim. Günel xanım, deyin görək qarşınızdakı bu məhsullar nədir? Və xanımın əllərinə niyə bu maskanı qoyacaqsınız? Birinci növbədə bir aydınlıq gətirək, tamaşaçılarımız da bilsinlər. Əslində, indi müasir dövrdə insanlar daha çox kosmetoloqa müraciət edirlər, bizdən yardım istəyirlər. Amma bunu ev şəraitində də eləyə bilərlər, təbii yollarla da eləmək olar, hansısa bir prosedurla da eləmək olar. Mən düşündüm ki, karantin dövrüdür, hər kəs evdədir və bunu səmərəli keçirə bilərik. Səmərəli keçirməkdən ötürü də təbii yolla maskalar istifadə edə bilərik. İlk öncə bu skrapdır, hər kəs skrapı özü evində hazırlaya bilər, kofeinə pesok istifadə edə bilər, hər kəsin evində olan məhsullardır. Kofi, bir də şəkər tozu, onu skrap formasına gətirib çıxardırsınız, necə olur o? Bəli, qatışdırırsınız. Bir dənə açardınız bir mənbə. Yox, o deyil. Bəs o nə deyilə? Buna biraz deqam.
Burada nə var belə? Bu belə gelə oxşuyur biraz da. Bəli, bəli, bəli. Hı-hı. Burada biraz baxım skrapı hazırlamışam. İçinə təbii yenə məhsullardan istifadə eləmişəm. Aha. Bəlkə bunun içində bal da var. Aha. Çox az miqdarda. Ondan əlavə skrap kimi istifadə etmək üçün şəkər tozu da, soda da əlavə eləmişəm. Və onda belə çıxır ki, siz əl üçün maskanı hazır şəkildə gətirmişsiniz. Bəli. Aha. Amma skrapı hazır şəkildə gətirmişəm. Maskanı burada istifadə edirəm də. Ona görə deyirəm ki, özünüz daha yaxşı deyərsiz tamaşaçılarımıza. Sonra indi nə edəcəyik? Bir o haqqda da danışacağıq. Birinci skrapdan istifadə edəcəyik. Skrapın vasitəsilə əldəki bütün ölü dərini çıxardacağıq və ondan sonra maska ölü dərini çıxardacağıq. Bu dəri niyə ölür, Günel xanım? Bilirsiniz ki, karantin dövrüdür. Düzdür, hər cür maska. Olsa ki, hər xanım qulluğa gedə bilmir, baxıma gedə bilmir. Bəli, evdar bəli. Xanımlar o qədərdir ki, evdən çölə çıxa bilmirlər. Çıxsalar belə çətinlik çəkirlər. Bəli, və skrap nədən istifadə etmək lazımdır? Həm üzdə, həm də ki, əllərimizdə. Bu eyni skrapı hazırladığımız yox. Xeyr, istənilən skrapı istifadə edə bilərik. Bilirsiniz, düzdür, ildə 2 dəfə çiskaya gəlmək olar. Yəni, ildə 2 dəfə çiskadan istifadə etmək olar. Çiska nədir? Üzün təmizlənməsi. Lakin tez-tez çiskadan istifadə etməyi heç bir mütəxəssis kosmetolog, həkim məsləhət görmür. Çünki üzdəki poralar açılır və biz poraları hər saat bağlaya bilmirik. Müəyyən bir qismi bağlanır, tam bağlanmır və bunun içinə kosmetik vasitələrdən istifadə edilir. Siz poralar dediyiniz məsamələrdir də. Bəli, bəli, bəli. Aha, sonra? Və bu məsamələr yarandıqca da kosmetik vasitələrdən istifadə edirik. Onlar daha da böyüməyə başlayır. Əlimizi spirtləyirik. Əlimiz hər cür məsəl üçün dəyir. Əlimizlə çox şeyə təmas edirik. Məsəl üçün, mətbəxtə xanımlar əllərindən istifadə edirlər, əlcəklərdən çox vaxt istifadə etmirlər. Az öncə dediyim kimi, soyuq sudan isti suya, isti sudan soyuq suya və artıq dəri belə-belə gündən günə effektini itirir. Bəli. Və müraciət edən xanımlarla çoxu da nədir müraciət edir? Mənim əllərim qaralır. Niyə əllərim qaralır? Aha, niyə qaralır? Əllərimə baxdım, görüm qaralma gedirmi. Aha. Əllərimiz qaraldıqda nədən istifadə edirik? Skraplardan istifadə edirik, baxımlardan istifadə edirik və bunun müəyyən qismini azaldırıq. Gəlin skrapdan. Baxın, əslində Günel xanım yaxşı bir mövzuya toxunub. Birinci xanımların əllərinə qulluqdan. Niyə bu haqda danışdım? Deməli, deyirlər ki, qadın orqanizmində birinci qocalan nədir? Əllərdir. Əllərdən bilmək olar ki, təxmini bu insan indi mənə əllərimdən yəqin ki, bilirsiniz də neçə yaşım. Hə, əllərdən bilmək olar ki, bu xanımın neçə yaşı var. Yəni elə əllərə qulluq eləmək hər zaman vacibdir. İndi siz yəqin ki, maskanı artıq xanımın əllərinə istifadə edəcəksiniz. Siz bunu edin, biz sizinlə çox söhbət eləyəcəyik. Hələ qarşıda bizim bir saata yaxın vaxtımız var. Mən də keçmək istəyirəm Nazo xanımın yanına. Biraz ondan da məsləhətlər alaq və ona qədər də siz əllərə maskanı istifadə edin. Nə qədər vaxt gözləyəcək maska? Təxmini 15 dəqiqə gözləyəcək. 15 dəqiqə gözləyəcək. Onda siz maskanı istifadə etdikdən sonra gələcəksiniz. Digər stolda da siz əyləşəcəksiniz. Biz sizinlə söhbət edəcəyik. Təşəkkür edirəm. Çox sağ olun. Nazo xanım, xoş gəlmişsiniz. Necəsiz? Sabahınız xeyir olsun. Sizi verilişimizdə bir daha görmək bizim üçün xoş oldu. Çox sağ olun. Mən də çox şad oldum bir daha verilişdə iştirak eləməyə. Siz bir dəfə bizim verilişimizə gələndə biz xanımlar üçün vacib olan kipriklərdən danışmışdıq. Bugün nədən danışacağıq? Xanımların ən gözəl aksesuarı olan saçlardan danışacağıq. Saçlarımıza necə qulluq edək? Saçlarımızı necə qoruyaq? Məsəl üçün, saçlarımız da mövsüm dəyişəndə özünü biruzə verməyə başlayır. Hansı ki, qırılmalar gedir. Qırılmaları çox vaxtı insanlar, yəni xüsusilə də xanımlar istifadə etdiyi şampunlarda günah görürlər. Və yaxud da ki, saçlarım tez-tez uklatqa olunur, fenlən istifadə edirik, onda günah görürlər. Amma mən deyərdim ki, saçlar da mövsüm dəyişəndə qırılma kimi bir xüsusiyyətə malikdir. Yoxsa bəlkə də mən səhv düşünürəm, bilmirəm. Çünki mən mövsüm dəyişəndə, xüsusilə də qış aylarında hər zaman yuduğum şampunlardan istifadə edirəm. Saçıma fen dəyməsə belə görürəm ki, saçımda nəsə qırılma əmələ gəlir. Bunlara səbəb nədir? Biraz sizlə söhbət eləyək. Əslində saçlar da üz dərisi kimi quruya bilər, zədələnə bilər. Bəli. Nədən əmələ gəlir? Yəni saç dibləri yaxşı qidalandıqda uclara qidalanmanı yaxşı çatdırır. Düz deyirsiniz, mövsümlə əlaqədar ola bilər. Mövsümlə əlaqədar ola bilər ki, məsələn, yayda qəbul etdiyimiz qidalar tamam fərqli olur. Düz deyirsiniz, bəli. Meyvələrdən, tərəvəzlərdən çox istifadə edirik.
Bu da bizim saçlarımızda, dırnağımızda özünü göstərir. Lakin qış aylarında biz təbii meyvələrdən istifadə çox edə bilmirik. Bəli. Çox adamda yəni bu saçın dip hüceyrələri yaxşı inkişaf etmir. Onunla da əlaqədar ola bilər. Yəni pH hissəsi quruyur, uclara qidalanmanı yaxşı çatdıra bilmir. O zaman saçlarda quruma, qırılmalar baş verir. Bəli. Bu mövsümlə də əlaqədar ola bilər, irsi də ola bilər. Yəni irsi də ola bilir. Bəli, hatta. İrsi də ola bilər. Elə saçlar var ki, irsən. Məsələn, bibidəmi, anadamı, atadamı, yəni nəsildə saç qurudu da, quru saçlardır. Həmin quru saçları hər zaman saçımızı yuduqdan sonra yağlardan, maskalardan istifadə eləməliyik ki, həmin saçlar quruyub haçalanmasın. Saçlar hər zaman qulluq tələb edir. Həmişə də sual edirlər ki, bəs yaxşı, şampunlar maşallah olsun, bugün günümüzdə o qədər yəni şampunlar var ki, hansı şampunlardan necə istifadə edək, tərkibindən hansı yağlar olsun, nələr olsun, balzamlardan məsəl üçün istifadə edirik, hansı ki saçlarımızı yumuşatsın deyə. Bu haqda istəyəcəm siz danışasınız, amma fasilədən sonra. Bəli, verilişimiz qısa fasilədən sonra davam edir. Xanımlar bir araya gəldisə də demək burada söhbət bitməyəcəkdir. Biz Nazo xanım qısa fasilədən öncə danışdıq ki, bəs saçlarımıza necə qulluq edək, şampunlardan istifadə edirik, əlavə bir qatqılar etmək lazımdırmı, mövsümə görə nələr etmək lazımdır, bu haqda məlumat verəsiniz. Bu arada, əgər Günel xanım, siz işinizi bitirmişsinizsə, o zaman bəlkə Günel xanımı Allah qarşımda əyləşsin ki, mənim ona verəcəyim suallara cavab verə bilsin əlbəttə ki, bax belə, çox gözəl. Bir daha xoş gəldiniz Günel xanım. Sizə sualıma cavab istəyirəm sizdən Nazo xanım. Şampunlar seçərkən çalışmalıyıq ən çox sulfatsız şampunlardan istifadə eləyək. Çox təəssüflər olsun ki, hal-hazırki zamanda ən çox keratin eləyənlər sulfatsız şampunlar istifadə eləyir. Aha, bəli. Amma heç keratin olmayan saçlara da sulfatsız şampunlar çox xeyirdir. Saçlarda əgər quruma varsa, biz özümüz şampunlarımıza yağlar əlavə etməliyik. Məsəl üçün, 1 litr şampun alırıqsa, onu 2 hissəyə ayırırıq. 2 hissəyə ayırdıqdan sonra yarım litr şampuna 1 stakan su əlavə edirik. Bir də ki, yağlardan istifadə etməyimiz daha məsləhət olar. Ən çox arqan yağlarından, əlimizdə hansı A vitaminin yağı, nə bilim, zeytun yağı, yəni bunlar saça çox xeyirdir. Yağlar istifadə etdikdə saç daha da canlanır, həm də ki, parlaq olur. Bəli, doğru söyləyirsiniz. Mütləq şəkildə həqiqətən də istifadə etmək lazımdır. Yenə söyləmək istəyirəm ki, saçlar həqiqətən də qadınların ən həssas yerlərindən biridir, belə deyək. Həmişə uzun olmaqdan əlavə, baxımlı, yəni ki, belə canlı, parlaq olmağını çox vaxt istəyirik. Günel xanım, bugün gənc xanımların çoxsu kosmetolog sahəsinə müraciət edirlər. Yəni, o işdə uğur qazanmaq üçün əllərinə nə gəlirsə edirlər və siz də artıq kosmetolog kimi Gəncə şəhərində fəaliyyət göstərirsiniz. Çox maraqlıdır ki, sizi bu sahəyə yönəldən nə oldu? Birinci, həm də xanımı tanıyaq, çünki ilk dəfədir ki, televiziya efirində qonaq qismində buyurub. Mən tip universitetində oxuyurdum və tipdə oxuduğum müddətdə düşündüm ki, Azərbaycana artıq qayıtdığımızda nələrisə fərqli eləyim və daha mükəmməl eləyim. Fikirləşdim ki, dermatolog və kosmetolog sahəsini seçsəm, daha çox xanımlara kömək eləmiş olaram və sırf xanımlarla işləmiş olaram. Xanımlar gözəlləşdikcə, insan özü də gözəlləşir. Qarşınızdakı güləndə siz də gülürsünüz və sizdə istər-istəməz təbəssüm yaranır. Ona görə bu sahəni seçdim. Nə qədər vaxtı məşğul olursunuz bəs? Bir il, 6 aydır məşğul oluram. Amma ki, şairin bir gözəl sözü var, deyir, bir şeydən razıyam ki, özümdən narazıyam. Ona görə çalışırdım ki, hər şey daha mükəmməl olsun, daha dərindən bilim və daha yaxşı bilim ki, bu sahədə də öz sözümü deyə bilim. Ona görə biraz başlamağım, biraz sırf mən kosmetologam deməyim biraz vaxt aldı. Amma artıq yenə də deyərdim ki, yenə də oxumalıyam, yenə də nələri seyləməliyəm, amma artıq müəyyən qədər özümə güvənirəm.
Çox gözəl. Biz sizə işinizdə uğurlar arzu edirik Günel xanım. İnşallah adı ilə həqiqətən də tanınmış bir kosmetolog kimi ümumi Azərbaycanda öz sözünüzü deyə biləsiniz. Bugünkü gün qış mövsümünü yaşayırıq. Ona görə üz dərisinə qulluq yəni bu mövsümdə xüsusilə xanımlara vacibdir və eyni zamanda pandemiya dönəmi olduğu üçün xanımlar daha çox çalışırlar ki, ev şəraitində öz üz dərilərinə qulluq etsinlər. Üz dərilərinə qulluq etmələri üçün siz onlara hansı məsləhətlər verə bilərsiniz? İlk öncə biz evdəyik, yəni hər kəs üçün artıq necə deyim, ev sezonu başlayıb. Evdə baxım eləməkdən ötürü sırf xüsusi maskalardan, alınma maskalardan istifadə etməyə ehtiyac yoxdur. Bayaq göstərdiyim kimi ID balınan Pelix-də, ondan əlavə bir çox maskalar var ki, həm ID yumurta. Çox ucuz. Adi yumurta? Bəli, çox ucuz. Yumurtanı necə? Sadəcə yumurtanın özünü yoxsa adi necə? Adi yumurtanın özünü də istifadə edə bilərlər. Yəni yumurtanın bunun bir ağı var, bir sarısı var. Aha. Sarısı ilə bərabər mi istifadə etmək lazımdır? Yumurtanın ağını istifadə edə bilərlər və yaxud da ki, sarısını istifadə edə bilərlər. Ağı daha çox qara nöqtələri kömək eləyir və üzə parıltı verir. Vitamin tərkibli olduğu üçün, yəni istər saçda, istər üzdə, istər də əldə, yəni vitamin tərkibli olan maddələr daha çox, daha yaxşı nəticə verirlər, nəinki kimyasal olan maddələr. Və mən hər zaman bütün pasiyentlərimə deyirəm ki, zaten onsuz da bizim istifadə etdiyimiz preparatlar kimyasal bir şeylərdir. Onların da müəyyən qədər təbiiliyə gedən yolu var, təbii məhlullardan hazırlanır. Sırf müəyyən yaş dövrünə qədər məsləhət görmürəm. Məsəl üçün 27-30 yaşından sonra istədiyi proseduru elətdirə bilər. Amma ondan yaşı az olan insanlara mezodu, botoksdu, bunları məsləhət görmürəm. Çünki insan vücudu dəyişə-dəyişə gedir və 30 yaşında müəyyən bir forma alır. Forma aldıqdan sonra isə istənilən proseduru elətdirə bilərlər. Çox gözəl, çox təşəkkürümü bildirirəm. Bəs cildimizə birinci qulluğa hardan başlamalıyıq? Baxın, indi biz deyirik ki, maskaları istifadə edək. Amma maskaları istifadə etməmişdən öncə də yəqin ki, nələrsə etmək lazımdır. Elə götürək, tutaq ki, üzü bir yuyuruq, ya üz olsun, ya əl olsun. İsti suyla və yaxud da ki, soyuq suyla. Bu da ki, demək olar ki, hər kəsin istər xanımlarda, istər kişilərdə bir mübahisəyə səbəb olur da. Məsəl üçün, deyirlər ki, üzü isti suyla yumaq olmaz. Səbəb olaraq, yəni nədir? Laf soyuq suyla da yumaq bəzi hallarda mümkün olmur. Bu da ziyandır, o da ziyandır. Bəs biz üzümüzü səhər oyananda necə yuyaq? Əslində, üz bilirsiniz ki, cilt olaraq bir neçə yerə bölünür. Quru ciltlər olur, yağlı ciltlər olur, normal üzlər olur və qarışıq üzlər olur. Yağlı üzləri məsləhət görərdim ki, hər zaman soyuq suyla yusunlar. Quru üzlər normal temperaturda olanlarla yusunlar. Aha. Sırğam sizin gözəl söhbətlərinizə dözə bilmədi, qulağımdan özü düşdü. Bəli, davam edək. Normal üzlərdə isti suyla da yuya bilərlər, soyuq suyla da yuya bilərlər. Yəni, ona görə də üz cildinə görə formalara bölünür. Yəni, formalara görə də üzə baxım etmək lazımdır. Aidi suyla da onun üçün yumaq lazımdır. Bəli, doğru söyləyirsiniz. Və indi keçid alaq biraz da hərəsindən biraz, bir qədər. Bu arada xanımın əlindəki maska nə qədər qalmalıdır? Bu haqda deyərdiniz. Birazdan onu siləcəyik və yaxud birazdan onu siləcəyik. Sonra başqa nə isə çəkəcəksiniz əlinə, yoxsa yox? Aha, bəli. Aha, sonra nə isə də çəkəcəksiniz. Görək, bir xanım da razı qalacaq, yoxsa yox. İnşallah ki, razı qalar. Saça qulluqdan danışaq, biraz maskalardan danışaq. Daha çox, indi siz dediniz ki, şampunun içinə qatqılar etmək olar. Şampunu iki hissəyə bölürük müəyyən şeyləri. Və bu arada siz fasilə zamanı, Günel xanım, dediniz ki, şampuna başqa nələr qatmaq olar. Sizin də bu sahədə deyəsən fikirləriniz var. Kömək edin xanımlara. Söhbət qadından gedirsə, istər-istəməz baxımlı və gözəl görsənmək istəyirik. Saçlarımızı düzləşdiririk, sonra burdururuq, sonra rəngini dəyişirik, sonra ondan bezirik, bir də dəyişirik və saçlarımız yanır. Və beləliklə kəstirməyə məcbur oluruq. Sonra məcbur oluruq onu təsdən bir də uzadıb eyni proses eləməyə, bir də yandırmağa. Baxımlı və gözəl görsənməkdən ötürü vitaminlər əlavə eləmək lazımdır. Saç nədən tökülür? Vitamin çatışmamazlığından. Yəni, saç tökülən insanlara da hər zaman deyirəm ki, kosmetolog, trixolog və yaxud da ki, dermatolog, bunlar münəccim deyirlər. Saçınız əgər tökülürsə, ilk öncə qan testi, qan analizi vermək lazımdır ki, bunun səbəbini araşdıraq, kökünü tapaq. Biraz qısa yoldan getmək istəyirlər də, Günel xanım ona görə.
Əslində, maddi cəhətdən də o iki qat ona ziyan verir. Doğru söylüyorsunuz, bəli. Bəli, ona ilk qan testi verib, qan analizi verib, hansı vitaminlərin çatışmamazlığını bilsək, onda düzgün nəticəyə gəlib, düzgün malizə gəlir. Bir məsələ var da, həkim kosmetolog adı altında çalışanlar insanlarda yanlış fikirlər də yarada bilir. Bəzən deyir, o həm həkimdir, həm kosmetologdur da, mən nəyə görə başqa yerdə gedib analiz verməliyəm, həkimə görünməliyəm, sonra kosmetolog yanına getməliyəm. Həkim üzə belə baxanda insanın bilmir axı hansı. Aha, nələri çatmır, qanun. Dediyiniz kimi müəccim deyil ki. Bəli. Və onun üçün də birinci nəticəyə gəlirik ki, Hı-hı. nədir, problem nədir? Hı-hı. Problemin həll yolunu eləyirik. Hı-hı. Saçların tökülməsi onsuz da iki yola ayrılır. Birinci xanımlarda olur yanmış saçların tökülməsi. Hı-hı. Yanmış saçların tökülməsi üçün məsləhət görərdim ki, hansısa prosedurlar elətdirsinlər, Hı-hı. maskalardan istifadə eləsinlər. Bir də var ki, daxili tökülmə. Daha çox bəylərdə bundan narahat olurlar. Burada bu hissədə tökülmə, androgenin tökülmədir. Bəylərdə? Bəli, bu hissələrdə Hı-hı. tökülür. Bəli. Və bu tökülmə genetik sözü olduğu üçün bəzi insanlar fikirləşir ki, bu genetik tökülmədir. Xeyr, bu genetik tökülmə deyil. Daha doğrusu bu bir fikirdir ki, əgər bəyin saçlarında elə bu hissədən tökülmə varsa, bu genetik. Yəqin ki, bunun kimləsə olub ki, bunda da belə baş verir, yoxsa? Bəli, bəli. Hı-hı, İlk məqamı nəzərinizə çatdırmaq istəyirəm ki, saç tökülməsi heç vaxt tamamilə dayanılmır, heç vaxt. Yəni, heç kim deyə bilməz ki, mənim saçım fisiota dayandı, tökülmür. İnsanın Hı-hı. saçı onsuz da gündəlik olaraq Hı-hı. 50 və 100, bəzi kitablarda 150 də göstərilir. Göstərilir ki, bu saçlar tökülür və bir saçın ömrü 3-4 ildir. Yəni, 3-4 ildən sonra yeni saçlar çıxır və inkişafa başlayır. Hansı ki, bu inkişaf dövrü dayanır, inkişaf dövrü yeni saçlarınız çıxmır, onda mütləq qan analizi verib bunun üstünə düşmək lazımdır, eldində desək. Üstünə düşmək lazımdır və nəticəyə gəlmək lazımdır. Saçlar nədən tökülür? Omega çatışmamazlığından, D vitamini çatışmamazlığından, ondan sonra daha çox görürsünüz payız aylarında, qış aylarında saç tökülür. Çünki biz günəş görmürük. Günəş görmədiyimiz zaman bizdə D vitamini çatışmamazlığı yaranır və başlayır bizim saçlarımız tökülməyə. Yəni, istər bəy olsun, istər xanım olsun, saçların tökülməsi doğrudan çox depresiv bir halda. Bir xanım o qədər həm gözəl danışır, həm də bir sual verdim, ətraflı məlumat verir ki, istəmirəm. Necə deyim, onun fikirlərini bölüm. Amma həqiqətən sizə halal olsun. Mənə söylənləndə ki, bəs Günel aşkar gəlir, kosmetolog gəlir. Mən açıq biraz həmişə danışan adamam, deyəcəm. Dedim, axı mən o xanımı başqa bir sahədə bilirdim. Baxın, bunu da etiraf edirəm. Bu necə oldu ki, yəni kosmetolog kimi, amma bugünkü gün sizin bu danışığınız həqiqətən də bu işi, yəni yaxşı ki də başlatmısınız. Demək, burada nəsə bir biliyiniz var imiş ki, siz kosmetolog olmaq qərarına gəlmişsiniz. Əladır, özdə həkim kosmetolog. Halal olsun. Bilirsiniz, yenə də sizə əvvəldən dedim. Bir sahəyə başlayıramsa, kimsə mənə güvənirsə bunu eləməyə, onu ya ən mükəmməl eləmək lazımdır, ya ümumiyyətcə o sahəni eləmək lazımdır. Bəli, bəli. Aparcı olursansa ən mükəmməl olmalısan. Lap qəssab olursan belə ən mükəmməl olmalısan. Bu məndə psixoloji bir şeydir ki, yəni başlayıramsa tam başlamalıyam. Siz dırnaq sahəsi üzrə nəzərdə tutdunuz. Mən bəli, dırnaq qaynağı səhv etmirəm, o sahə üzrə bəli, təhsil aldığım müddətdə düşündüm ki, paralel bir işlə də məşğul ola bilərəm. Bir də bunu nəzərdə çatdırım efir vasitəsindən. Bizim qazi ailələrimiz var, şəhid ailələrimiz var və şəhid xanımlarımız, şəhid qızlarımız var. Dırnaq sahəsində də müəyyən qədər bilim olduğunu düşünürəm və bir sənət öyrədə bilərəm. Onlara tam təmənnasız şəkildə bu sənəti öyrətməyə hazıram. Instagram profilimdə də paylaşmışdım. Burada sizin vasitənizlə deyirəm. Günel Aşkar gedir Instagram səhifənizdə. Aha, bəli. Bütün şəhid ailələri həm mənə istənilən kosmetolog prosedurunu, həm də ki dırnaq sahəsində öyrətməyə hazıram. Zaten onların ailələri, onların ataları, onların qardaşları öz borclarını ödəyiblər. Mən də çalışdığım qədər onlara kömək eləmək istəyirəm. Təşəkkür edirəm Günel xanım. Bu fikriniz üçün də çox sağ olun. Qısa fasiləyə keçid alaq, daha sonra davam edəcəyik. Günel xanım, xanımımızın əlinə artıq balı da istifadə etdi. Balı da niyə istifadə edirik? Bu haqda da bir qısaca danışasınız. Çox xahiş edirəm. Yəni, bal bizim bilirsiniz ki, çox vitamin tərkibli olduğu bir maliyyədir. Bir də təbii baldan söhbət gedir də. Bəli. Təbii balı da seçmək yəqin ki, bilir bəzi xanımlar. Sırf yəni təbii baldan istifadə edeyim və təbii balın içində biraz da periks əlavə elədim. Periks orada nə effekt göstərəcək?
Perix biraz scrub kimi təmizləyici vasitə kimi istifadə edirəm. Mən istənilən maskaların içində istifadə edirəm. Bunu özünüz düşünmüşsünüz, yoxsa siz də haradansa məlumat alırsınız da yəqin ki? Yox, bunu özüm istifadə edirdim. Fikirləşdim ki, Perix'də tərkibi yaxşıdır, balın da tərkibi yaxşıdır. Qatdım, qarışdırdım, gördüm qəşəng alınır. Həmişə belə qatma qarışıq işlərdən yaxşı nəticələr çıxır ortaya. Bəli, bəli. Və fikirləşdim, sonra istifadə elədim, bir neçə xanıma istifadə elədim, doğrudan da əllərə qartdığı üçün. Fikirləşdim ki, bunu eləmək olar. İndi balı neçə dəqiqə saxlamaq olar əldə? Balı biraz reklam fasiləsində də qaldı, indi birazdan silə bilərik. Aha, bəli. Və bunu üzə də istifadə edə bilərik. Bəlkə elə siləsiz hal-hazırda, həm də nəticəni bir tamaşaçılarımız da görsün. Ekran qarşısında olan xanımlara məsləhət görərdim ki, əllərini yusunlar. Biz... Bu xanımızın da saçı çox gözəldir. Yəqin ki, o da saçını sevən xanımlardan da qulluq eləyir, hə? Yoxsa yox? Bəli. Hə, qulluq sizin saçlardan danışırıq. Əlbəttə ki, həmişə saçlara qulluq etmək lazımdır. Və artıq siz bunu ev şəraitində olsa, amma yuya da bilərlər, hə? Əslində, yumaları daha məsləhətdir. Çünki bilirsiniz ki... Biz sadəcə nəticəni görmək istədiyimiz üçün birini silin. Nəticəni görmək istədiyimiz üçün məcbur şəkildə, efirdə nəmli dəsmallarla, belə deyək, salfetkadan istifadə edəcək Günel xanım. Bir də maska qoyduğum zaman əli masaj da elədim, masajdan da istifadə elədim. İstər əl olsun, istər üz olsun. Hər zaman çalışın ki, elədiyiniz vaxtı masaj da eləyəsiniz. Burada da biraz var, bunu da təmizləyin. Elə bir əlini göstərək, burada yekunlaşdıraq görək necə olur. Amma xanımın əlləri də özü də çox gözəldir. Biraz da indi yumuşaqlıq yəqin ki gəldi əlinə. Siz bayaq dediyiniz kimi. Siz bir də mənim əllərimə baxın. Qadının yaşını gərək ki mənim əllərimə edərdiniz, mən də elə aparıcılığımı edərdim. Qadının yaşını örgəməkdən ötürü onların əllərinə baxmaq yetərlidir. Xanımın yaşı azdır, ona görə də əlləri biraz daha parıltılı, daha cavandır. Maşallah olsun. Allah uzun ömür versin, gözəl bəxt versin, belə yerdə deyirlər. Gözəl, artıq xanımımızın əllərini də bir operator göstərsin, çox xahiş edirəm ki, yəni görün necə gözəldir, maşallah olsun. Həm yaşının az olması, eyni zamanda əllərinə də baxıram ki, xanım özü diqqət yetirir. Bəli. Yəni, baxır. Yəqin ki, sizlə yaxınlıq var. Ara sıra siz onun əllərinə qulluq edirsiniz. Təşəkkürümü bildirirəm. Dəyərli tamaşaçılar, xüsusilə xanımlar, sizə müraciət edirəm. Biz keçid alacağıq. İndi mətbəx rubrikamız var. Mətbəx rubrikasında siz narlı süflenin hazırlanma qaydasını öyrənəcəksiniz. Şirniyyat növüdür deyirlər. Mənim üçün də çox maraqlıdır. İzləyək, daha sonra davam edək. Hər kəsə salam, hər vaxtınız xeyir olsun. Bu günləri sizə dadı ilə, görünüşü ilə hər birinizin çox bəyənəcəyi bir desert resepti bölüşürəm. Bizə lazım olacaq nar. Mən 7-8 ədəd nardan istifadə etmişəm. Narı təmizləyirik, blenderdan keçirdirik və süzgəc vasitəsilə süzürük. 3 stakan nar suyu lazımdır. Qazana əlavə edirik, üzərinə 2 stakan şəkər tozu, 1 stakan nişasta, 1 stakan yarım su əlavə edib çırpıcı vasitəsilə yaxşı-yaxşı qarışdırırıq. Digər qazan götürürük, içərisinə 1 stakan şəkər tozu, 1 stakan nişasta və 4 stakan süd əlavə edirik. Yarı paket vanildə əlavə olunur və başlayırıq bunu da qarışdırmağa. Yaxşı qarışdırmaq şərtdir və hər iki qazanımızı qazın üzərinə qoyub qatılaşana qədər bişiririk. Amma bişirdiyimiz zaman hər ikisinin çırpıcı vasitəsilə qarışdırmalıyıq. Əlimizi saxlamaq olmaz. Çünki saxladığımız zaman, yəni reseptimiz düz alınmayacaq. Artıq görürsünüz, bişirə-bişirə qatılaşdı hər ikisi. Və əvvəlcədən belə bir formalı qabı soyuducuda qoyub, soyuq şəkildə gətiririk və bişirdiyimiz həmin narı suyunu əlavə edirik qazana və bir az da kənarda dənələdiyimiz nardan saxlayırıq. Onu əlavə edirik digər bişirdiyimiz qazana, qarışdırırıq və bu kütləni
nar suyu olan qazanın içərisinə yığırıq. Videoda gördüyünüz formada və soyuducuya qoyuruq. Qeyd edim ki, soyuducuda 8 saat saxlamaq mütləqdir. Və serviz etdiyimiz qaba yenidən fırladırıq. Üzərini istədiyimiz formada bəziyirik. Yəni, bunlardan ibarət olduğu üçün mən narla bəzəməyə üstünlük verdim. Amma siz qozla, yəni nə ilə istəsəz, bəzəyə bilərsiniz. Və budur, möhtəşəm desert. Və mən doğruyuram. Desertimizi çox fərqli görünüşlü, çox dadlı, körpələrinizin sevəcəyi, qonaqlarınızın süfrələrinizdə bəyənəcəyi bir reseptdir. İzlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Mən də öz növbəmdə təşəkkürümü bildirirəm Gülər xanım sizə. İlk dəfədir ki, açıqcası hər zaman mətbəx rubrikalarını təqdim edirik, amma bu narlı sufle çox bəyəndim. İnşallah gözüm də hazırlayacağam və Gülər xanım kimi professional şəkildə ortaya çıxarda biləcəm mi? Bu haqda heç bir şey söyləyə bilmərəm, amma siz xanımlar yəqin ki, hazırlamaq istəyəcəksiniz və o zaman yadınızdan çıxan bir məqam oldusa, təkrarən baxmaq istəyirsinizsə, Gülər xanımın Instagram səhifəsi, YouTube səhifəsi gülər.mətbəx daxil olursunuz. Və oradan resepti yenidən əldə edə bilirsiniz. Təşəkkürümü bildirirəm, çox sağ olun. Və indi isə keçi dalırıq biz mövzumuza. Nazo xanım, sizinlə davam etmək istəyirik. Qırılmış saçlar, yanmış saçlar, bunlar üçün bizə maskalar gərəklidir. Maskalar, hansı maskalardan istifadə edək? Xanımlarımıza məsləhətlərinizi verməyinizi istəyərdik. Qurumuş, gündən yanmış saçlara ən çox biz yağlardan istifadə maskalar düzəldirik. Arqan yağından, zeytun yağından, badam yağından qataraq saat, elə bil, bir saat və yaxud da bir gün saçda saxlamaqla sonra yoruq. Bu saçın həm dibini qidalandırır, həm də uclarını. Demək olar ki, saçın pH balansı bitdikdə su hissəsi. Saçda qurumalar baş verir. Bu pH hissəsini biz maskalar vasitəsilə, qulluq vasitəsilə təmin edə bilərik. Yəni, su balansı saçın olarsa, saçda quruma heç vaxt olmaz. Bir də hər zaman qidalarımıza fikir verməliyik, çalışmalıyıq qış mövsümündə. Kompotlardan, şirələrdən, indi göstərilən həmən onlardan hazırlanmış desertlərdən çox istifadə edəməyik. Yəni, qidalar da saçımıza kömək edir. Yanmış saçlar nədən əmələ gəlir? Hal-hazırda bildiyimiz kimi fenlərdən, yəni kulatkalardan çox istifadə edirik. Bu saçlarımızın yanmasına, zədələnməsinə gətirib çıxardır. Saçın da dəri kimi yanma dərəcəsi vardır. Elə bir yanma dərəcəsinə çatır ki, o saçın bərpası mümkün olmur. Amma demək olar ki, stilistlərimiz saça baxanda bilir ki, bunun yanma dərəcəsi, yəni sağala bilər. Həmən vaxtlar ən çox mən botoksdan, laminasiyalardan istifadə edirəm. Yəni, bu çox gözəl nəticələr göstərir. Ev şəraitində botokslar varmı? Yəni, özü-özünü keratin, məsəl üçün, eləyə bilərmi xanımlarımız? Məsəl üçün, ev şəraitində ən asan botoks keratin südündən, keratin, bir də bir neçə yağların qarşımını istifadə edərək saçı yuv, təmiz saça çəkirik. 45 dəqiqə saçda qaldıqdan sonra həmən saça ukulatka çəkirik. 2 gün saçda qalır, 2 gündən sonra saçı yuyuruq. Onun tərkibində olan keratin südü, yağlar saça həm parlaqlıq, həm də canlılıq gətirir. Yəni, hər demək olar ki, ayda bir dəfə 20 gündən bir istifadə etsək bu botoksları, saça həm parlaqlıq, həm də uzanmasına səbəb olur. Yəni, çox gözəl nəticələr əldə eləmək olur botoksu düzgün istifadə etdikdə. Əvvəllər məlumdur ki, uzun saçlara daha çox üstünlük verirdilər. İstər xanımların özü, istər də bəylər xanımlarda uzun saçları bəyənirdilər. Amma dövrlə əlaqəlidir, nədir? Yoxsa elə saçların çox yanması, çox istifadə edirik, artıq bacara bilmirik mi deyə daha çox bugün qısa saçlı xanımlara rast gəlirik. Bu, mənim fikrimlə əlaqəlidir, yoxsa səbəb başqadır? Yanmış saçlardan da ola bilər, amma bildiyimiz kimi... O qədər boyalardan filan istifadə edirlər. Xanımlarımız daha çox, demək olar ki, dəblə ayaqlaşmaq istəyirlər. Bildiyimiz kimi hal-hazırda dəbdə qısa saçlar, demək olar, son zamanlar daha çox dəbdədir. Ona görə xanımlarımız çalışırlar ki, qısa saçlardan istifadə etsinlər. Əslində, qısa saç daha çox baxım istəyir, daha çox qulluq istəyir.
Amma elə insanlar da var ki, düşünür ki, saçım qısadır və çox xanımlar da bugünkü günümüzdə, yəni iş fəaliyyətində olan xanımlardır. Tez elə evdən çıxdım, daradım, yudum, səliqəyə saldım, gedim, uzun saçları mən necə edəcəm deyə fikirləşirlər. Hal-hazırda bu çarəsi keratin botoksdadır. Xanımlar ən çox bundan istifadə edir. Keratin botoks həm saçı düzləşdirir, həm də ki saçları demək olar ki sağaldır. Yanmış saçları bərpa edir. Düzgün istifadə olunduqda. Bildiyimiz kimi bizim saçlarımızın tərkibi keratindən ibarətdir. Bəzi saçlarda keratinin faizi çox aşağı olur. O zaman ev şəraitində yaxşı olar ki ata-baba üsulundan soğan suyundan istifadə etsələr, demək olar ki saçda keratin hissəsini daha çox təmin etmək olar. Düzdür, son zamanlar çox istifadə etmirlər soğan iyisindən əlaqədar. Amma hal-hazırda karantindən bağlı xanımlarımız evdədir. Çalışsınlar, yəni bu maskadan çox istifadə etsinlər. Çünki soğan suyunun tərkibində çox gözəl... Hətta sarımsaq da səhv etmirəmsə istifadə edirlər. Bəli, saçda əgər tökülmələr varsa, sarımsaqdan da istifadə etmək olar. Saç tökülmələri adətən nədən yaranır? Yəni sonradan saç tökülməsinə biz rast gəliriksə, bunun səbəbi nədir? Saç tökülməsi demək olar sinirdən də yarana bilər. Son zamanlar bildiyimiz kimi bu karantin rejimi, müharibə insanlarda əsəb, stres yaradır. Ən çox əsəb, stres insanlarda saça, dırnağa, dişə yəni öz təsirini göstərir. Və bir də səhv etmirəmsə D vitaminin çatışmamazlığından. Bəli, vitamin çatışmamazlığından insanlarda məsələn qurd olduqda da qurdda saçın tökülməsinə gətirib çıxardır. Yəni, əsasını axtarıb tapmaq lazımdır ki, bu saç tökülməsi nədən irəli gəlir? Müəyyən dəri xəstəlikləri var saça düşdüyü zaman. Yəni, bu da deyim olar ki, saçların çox tökülməsinə səbəb olur. Bunun əsas səbəbini öyrəndikdən sonra xanım dediyi kimi, yəni bunun çarəsi... Malicə üsuluna başlamaq olar. Bəli, qısa fasiləmiz var. Söhbətimizi qaldığımız yerdən davam edəcəyik. Bəli, xanımlar, verilişimiz davam edir. Deməli, biz hələ də saçlardan danışırıq. Nazo xanım, çox maraqlıdır ki, saçlarda ağarma müəyyən yaşdan sonra özünü göstərir və elə yaş dövrü də olur ki, məsələn, 25 yaşda, hətta biraz 25 yaşda mən daha çox rast gəlmişəm ki, o yaşda demək olar ki, artıq saçda ağarma özünü biruzə verir. Bunun qarşısını almaq mümkündür, yoxsa yox? İndi boyadan istifadə edim, ağlar görünməsin, yox. Ümumiyyətlə, bunun qarşısını almaq olur. Saçlar demək olar ki, öz pigmentasiyasını itirdikdi, itirən kimi, yəni saçlarda ağarma baş verir. Yəni, əgər gənc yaşdadsa, bu irsi də ola bilər və yaxud da ki, dediyim kimi, pigmentasiyasını tez itirdikdə saç ağarma baş verir. Pigment itirən saçlar çox vaxt pigmentasiya edirik. Bunun qarşısında ancaq yəqin ki, həkimlərimiz, kosmetologlarımız daha yaxşı ala bilərlər. Xəbəriniz var bu mövzu ilə bağlı, Günel xanım? Deməli, düz deyir xanım, irsilikdən olur, məsəl üçün irsi olaraq gedir. Hətta el dilində saçlar təzə ağaranda nənə-babalarımız, ah, xoşbəxt olasın, saçın bir dənəsi ağarır. Məsəl üçün, bir dənəsi ağaranda mən bir dəfə sevinmişdim, dedilər, varlı olacaqsan. Ay Allah, bundan biraz çox çıxsın, nəyə bir dənə çıxıb ki? Elə də deyirlər, amma ki, qidalarımız da bunu dəyişdirir. Çünki vitamin azaldığı üçün, vücudumuzda vitamin çatışmaması azaldığı üçün olur. Məsələn, moruq saçlar çox qəşək qaraldır. Yəni, moruq, bəli. Necə qaraldır? Moruqu qida kimi alırsınız. Qəbul edirsən. Moruqu hər zaman qida kimi alırsınız və saçlarınız bunu nəticə olaraq görmüşdüm. Mən babamın saçları həmişə ağarırdı. Sonra moruqdan yerdi, deyirdi, bana qaralıb görürsən, qaradı. Həqiqətən. Belə də doğrudan da artıq 65 yaşı falan var idi. Yəni, kişinin bir saçı belə ağarmamışdı. Yəni, ağardıqca təbii qidalardan girdi. Bu həm ömrü uzadır insan orqanizmində. Düzdür, ömür əcəldəndir. Lakin istər-istəməz də biraz da sağlam qidalanmaq, sağlam qida qəbul etməyimiz bizi daha biraz sağlam eləyir. Onun üçün qidada da fikir versək, saçlarımız həm gec ağarar, həm ağrılarımız azalar. Təəssüflər olsun ki, indi biraz qidalarımızın içinə daha dəyişir, daha təbiili olmur, orqanik olmur, hər cür variantını çıxardırlar. Amma orqanik variantını tapsaq, qidalansaq, həm saçlarımız yaxşı olar, həm üzümüz sağlam olar, həm vücudumuz sağlam olar.
Bugünkü gün sizə müraciət edənlər daha çox hansı sahə üzrə müraciət edirlər? Təəssüflər olsun ki, dolğuda müraciət edirlər. Dolğu üçün müraciət edirlər. Bəs niyə buna təəssüflənirsiniz? Məncə təbii olan hər şey daha gözəldir. Axı siz bu sahə üzrə mütəxəssisiniz. Əksinə istəyirsiniz ki, gəlsinlər, siz o xanımları gözəlləşdirəsiniz. Mən maddi cəhətdən heç bir işi düşünməmişəm. Hər zaman düşünmüşəm ki, illər keçdikdən sonra bu xanımlar bunun üçün peşman olmasınlar. Çox təəssüf hiss edirəm ki, demək olar ki, bir iki ölkədədir ki, sunilik daha çox yayılıb. Onlardan biri də bizim Azərbaycandadır. Daha çox xanımlar botoksa, dolğuya müraciət edirlər, can atırlar. Amma təbii olan artıq təbiliyə o qədər itib ki, təbii olan insanları görəndə o qədər sevinirəm və müraciət edəndə hər zaman onlara deyirəm ki, bəlkə az eləyək, bəlkə az istifadə eləyək, bəlkə biraz təbiiliyin qalsın. Çünki insanlar başlayır standartlaşmağa və eyni görsənməyə. Bir-birinə bənzəməyə. Bəli, bir-birinə bənzəməyə və mən daha çox problemlərin həlli olunmasının tərəfdarıyam. Məsələn, saçımız tökülürsə, saç problemini həll eləyək. Üzümüzdən aknə, sivilcə çıxırsa, bunun problemini həll eləyək. Yəni, botoksdur, dolğudur, onlara biraz qarşıyam. Çünki nə qədər kosmetoloqlar desə də, təhsili olan bütün kosmetoloqlar bilir ki, bunların müəyyən qədər fəsadları olur. Yəni, müəyyən qədər fəsadlar verir və bunu hər zaman mənə müraciət edən xanımlara əvvəlcədən deyirəm. Açıram, anatomiyanı göstərirəm, insan vücudunu göstərirəm və bir şeyi də nəzərinizə çatdırım ki, artıq bilirsiniz ki, kosmetoloqlar da çoxalıb və problemlər nədən yaranır? Suini dolğu adından təbii dolğu vururlar. Və bunun qarşısını almaqdan ötürü... Təbii dolğu adından suini dolğu vururlar. Bəli. Bəli. Bir heyecanla. Aha, buyurun. Və bunu tələb eləyin. Çox-çox xahiş edirəm. Bunu necə ayırt etmək olur? Nazo xanım, siz də belə kosmetoloqa müraciət edən adamsınız, yoxsa yox? Əslində, mən yaxşı baxıram kosmetoloqa müraciət etmək, amma ki, xanımın dediyi kimi dolğular üçün yox. Məsələn, vitaminlər üçün stres iynələri var. Yəni, xanım özü təsdiq eləyə bilər. Təravətləndirici iynələr var. Yəni, bizim kosmetoloqumuzu yanımızda edəndə... Üzümüzü, dərimizi. Bəli. Üz dərisini yəni dəyişir. Ondan sonra mən... Yəni, kosmetoloq adı gələn kimi, mən o 3 qram, 5 qram dolğu üçün gedirəm fikrini qoyun da bir kənara. Kosmetoloq ancaq bundan ötürü deyil, yəni, müraciət edəsiniz. Və yaxud da ki, yəni, elə kosmetoloq deyəndə iynə vurdurmaq üçün deyil, maskalar üçün də gələnlər var. Bəli. Ondan sonra üz ləkələri üçün, üz dərsində qurudursa da onlar üçün müraciət edənlər var. Yəni, sırf elə dolğu üçün, düzdür, xanım düz deyir, son zamanlar ən çox dolğu üçün müraciət edirlər xanımlarımız. Bu da xanımlarımızda ən çox baxırsan ki, oxşarlıq, standartlıq yaradıbdır. Demək olar ki, çox xanımlar bir-birinə bənzəməyə başlayıbdılar. Bəli. Amma ki, mən də xanımın dediyi kimi təbiiliyin tərəfdarıyam. Təbiiliyin tərəfdarıyıq, amma elə bir vasitələr var, üsullar var ki, məcburi şəkildə xanımlar onlardan yararlanmaq istəyir və nəticədə hər kəs bir-birinə bənziyir. Əsas, nə bilim, can sağlığı olsun, belə deyim. Demək olar ki, birinci saatımızın, ilk saatımızın sonuncu dəqiqələrdir. Son olaraq bu saçlarda əmələ gələn kəpəklər haqqında danışaq və bu kəpəklərin aradan qaldırılması üçün hansı vasitələrdən, necə şampunlardan istifadə etmək lazımdır. Bir sizdən məsləhət alaq, Nazo xanım. Saçlar demək olar ki, quruduğu zaman kəpək verir. Yəni, saçlar quruyanda kəpək verir. Bəli, dəri soyulur. Bunun üçün yəni, xüsusi şampunlar var. Ən çox çalışmalıyıq ki, yəni, düzdür, kəpək üçün də maskalar var, amma şampunlar daha çox nəticə verir. Rol oynayır, aha. Çalışmalıyıq, quru dəri üçün olan şampunlardan istifadə eləyək, ximiyası az olan, sulfatsız şampunlardan daha çox istifadə eləməliyik. Bildiyimiz kimi, yəni üz dərisi kimi saçlar da quruduğu zaman tez qocalır. Yəni quru üzlər, quru saçlar daha çox qocalmaya meyilli olur. Bunun üçün yəni çalışmalıyıq ev şəraitindəki maskalardan, qəbul etdiyimiz qidalardan maskalar istifadə eləməliyik. Həm quru saçlar üçün, həm kəpəklər üçün. Mən hər zaman öz səhifəmdə də tez-tez maskalardan video roliklər çəkirəm, canlıya qoşulam ki, yəni sırf ev şəraitində nə edə bilərsiniz? Nə edə bilərsiniz, bəli. Yəni, ev şəraitində... Sizin İnstagram səhifənizin adı necə gedir? Mən də bilim arada, çünki mənə deyil. Nazo stilist, vizajist. Nazo stilist, vizajist. Çox gözəl. Bir də bu saç qıranlar mövzusu. Səhv etmirəmsə, biz bu haqda danışmadıq. Məsəl üçün, gedirik, ustaya müraciət edirik ki, saçımda saç qıranlar var. Bu saç qıranlar da yenə saçları düzləşdirmədən, boyalardan irəli gələn bir şeydir.
Yoxsa bu saç qıranlar bizim yani o, saçımızda nə işi var? Niyə gəlib saçımızı qırırlar? Saç qıranlar saçlar quruduğu zaman haçalanır ucları. Aha, və yax mən dediyim pH yəni balansını itirir. Aha. Su balansını itirdiği zaman aha, saç quruyur və haçalanmağa başlayır. Aha. Bunu təbii yolla evdə maskalarla da etmək olar. Amma ki, ən yaxşı nəticə molekulyar bərpa var. Aha. Molekulyar bərpadan edərək profesyonel, yəni onun həmən ucluqları bağlamaq olur. Bir də hər zaman çalışmalıyıq ki, yəni su balansını, həm qidamızı normal eləməliyik, həm də ki, saçlar da üz dərsi kimi xanım bilir ki, qida qəbul etməlidir. Bəli, necə bəli, biz qida qəbul edirik? Üzümüzə də maskalar qoymalıyıq, ən azı 15 gündən bir, 10 gündən bir saçımıza da çalışmalıyıq maskalar qoyaq. Bəli, bəli. Çünki saçlarımız boyanır, asvitenya olur, saçın kutikil təbəqəsi yanır. Yəni saçların yanır, rəngini açmaq üçün maddələrdən istifadə olunur. Yəni saçın üst təbəqəsi olan kutikil zədələnir, qoruyucu təbəqə zədələnir. Həmən o pulçuqlar məsamələri daha da artaraq saçların zədələnməsinə gətirib çıxardır. Bunun üçün biz çalışmalıyıq hər zaman profesional ustaların yanına getməliyik ki, yəni akistantları işlədəndə bilsin ki, hansı akistantdan saç açılmalıdır, hətta hansı kraskalardan istifadə etməlidir. Bildiyimiz kimi elə kraskalar var ki, sırf yəni yararsızdır da, yəni ximiyası daha çoxdur. Çalışmalıyıq ən çox amyaksız kraskalardan, profesional kraskalardan istifadə edək. Saçımızı yuduqdan sonra düzgün qurulamalıyıq, bəli, düzgün daramalıyıq. Bəzən elə xanımlarımız var ki, saçı yola yola darıyır saçlarını. Saçı yuduqdan sonra saçı loğalaqlayır, yəni belə eldiyində deyim, buradan bağlayır zakolka ilə. O zakolka saçların zədələnməsinə gətirib səbəb olur. Yəni biz yəni saçlarla da düzgün rəftar eləmək lazımdır. Ha, saçları yuduqda onlara düzgün qulluq edəriksə də, bir də çalışmalıyıq indi ki, bu karantin zamanı finlərdən çox az istifadə bəli, eləyək. Bəli, evdə siz nə iş görürsünüz? Yağlardan çox istifadə eləyək, bəli, saçlarımızı daha çox hörükdə saxlayaq, ata-baba üsulundan. Hansı yəni, yağlardan? Yağlar deyəndə sual yarana bilər ki, tamaşaçılarımızda. Bildiyimiz kimi yani yağlar çoxdur. Şam ağacı yağı yani saça çox gözəl effekt göstərir. Tək istifadə etdikdə də saça məsələn o bir yağlarla qatdıqda da. Bir də yəni yumurta maskalarından, bal maskalarından da istifadə etmək olur saçlarımıza. Yəni saçın dibi qidalandığı zaman, hüceyrələr qidalandığı zaman uclara öz su balansını, qidasını bəli, daha çox çatdırır. Bəli. Saç ən çox ağaca bənziyir. Necə ki ağacın dibini biz yaxşı sulayarıq, qulluq edəriksə də ağacın bar verərsə, bəli, eləcə də saçlarımız. Biz saça dibinə qulluq etməliyiksə də, yəni o saçın dibini demək olar ki, quruyar, zədələnər. Yəni öz balansını itirər. Mən saçlarımın heç vaxt tökülməyindən narazılıq etməmişəm, amma bu qurumaqdır, yanmaqdır. Belə şeylər uç hissələrində həmişə baş verir. Hətta mənim burada iş yoldaşlarımdan da var ki, deyir ki, Bəxtəfərin saçının bir dənə teli də düşmür. Yəni o dərəcədir. Çox şükür. İndi bu da qulluqdan mirəli gəlir, vallah deyə bilmərəm, amma bu genetik də olan bir şeydir. Bəli. Bəzi hallarda, çox hallarda. Mən təşəkkürümü bildirirəm Nazo xanım. Çox dəyərli məsləhətlər verdi. İnanıram ki, həqiqətən də bu karantin dönəmi olduğuna görə xanımlar üçün yararlı oldu sizin fikirləriniz. Son olaraq Günel xanım, bircə dəqiqəmiz var. Qısaca olaraq hər hansı bir məsləhətiniz varsa, tamaşaçılarımıza demək istədiyiniz bir sözünüz varsa, xanımlara xüsusilə də fikrinizi söyləyin və sizinlə sağollaşaq. Mən də əlavə maskalar əlavə etmək istəyirəm xanıma. Nanə cövhəri var, hansı ki apteklərdə satılır. Müəyyən qaba nanə cövhərinə nə qədər tökürsünüzsə, o miqdarda su tökün və sprey halına gətirin. Saçınıza istifadə edin. Aha, həm bəli, saçınız uzanacaq, həm tökülməsinin qarşısını alacaq. Amma yenə sonra də deyirəm ki, bunu etsəniz belə, mütləq əgər saç tökülməniz çoxdursa, analiz verib elə həkimə müraciət edin ki, o da sizə düzgün müayinə tətbiq etsin. Sonda izlədikləri üçün təşəkkür edirəm. Hər kəsə çox sağ olun, siz də bizi dəvət elədiniz. Əlbəttə ki, xoş oldu sizi tanımaq. Mənim təşəkkür edirəm, çox sağ olun. Dəyərli tamaşaçılar, artıq biz birinci saatımızı yekunlaşdırırıq. Növbəti saatımızda qonaqlarımız fərqli olacaq, gənclər olacaq. Onların uğurları, layihələri haqqında danışacaq. Odur ki, ekran qarşısından çəkilməyin. Artıq növbəti saatımıza start veririk. Ekran qarşısında yeni əyləşən tamaşaçılarımız və elə verilişimizin ilk dəqiqələrindən bizi izləyənlər hər birinizi bir daha salamlayıram. Gününüz xoş keçsin. Və mən yenə də bu məqamda geyimimə görə təşəkkürümü bildirmək istəyirəm.
Mum Butikə. Bu libası əgər gördünüz, bəyəndiniz, əld etmək istəyirsinizsə, o zaman Heydər Əliyev Prospekti 110 ünvanında yerləşir Mum Butik, Universamın qarşısı. Və Mum Butikdən başqa fərqli, gözəl geyimləri də əldə edə bilərsiniz. Sadəcə mən onların geyimlərini geyinirəm, sizin üçün nümayiş etdirirəm. Və siz də bəyənirsinizsə, Instagram səhifələrindən baxıb, digər seçimləri edib, geyimləri əldə edə bilərsiniz. Təşəkkürümü bildirirəm. Çox sağ olsun Mum Butik ki, mənə bu gözəl libasları təqdim edir. Və indi isə mən verilişimin bu dəqiqələrinin qonaqlarını dəvət etmək istəyirəm. Amma dəvət etməmişdən öncə qonaqlarımı istəyirəm ki, bir qədər mövzumuz haqda məlumat verim. Bugünkü gün ümumiyyətlə gənclərin fəaliyyəti çox maraqlıdır. Bilirsiniz ki, gənclər mövzusuna biz hər zaman toxunuruq. Amma bugün verilişimizə gələn qonaqlarımız hansı ki Gəncənin gəncləri deyil. Onlar Mingəçevirdən gəliblər. Çox maraqlıdır ki, Mingəçevir gənclərinin bugünkü gün fəaliyyəti nə dərəcədədir, hansı işlərlə məşğul olurlar, planları nədən ibarətdir. Ona görə də həmin qonaqlarımızı tanımaq üçün studiyama dəvət etməliyəm. Studiyama dəvət edirəm qonaqlarımı bir-bir, maşallah olsun, görək kimlər gəlib bura. Birinci növbədə dəvət edəcəyim qonağımız Samirin Xanlayevdir, İşıqlı Gələcək Gənclər İctimai Birliyinin layihələr üzrə koordinatoru. Xoş gəlmişsiniz. Samirin bəy, maraqlı adınız var. Xoş gəlmişsiniz. Və növbəti qonağımız xanım olacaqdır. Deməli, Mingəçevir Gənclər Evi Sosial Xidmət Müəssisəsinin Elm və Təhsil Dərnəyinin rəhbəridir bu xanım. Humay Baxışova gələcəkdir. Humay xanım, buyurun studiyamıza. Xoş gəlmişsiniz. Buyurun, zəhmət olmasa. Və digər qonağımız Zəfərə Gedən Yol layihəsinin ideya müəllifidir və koordinatorudur. Mingəçevir Gənclər Evinin könüllü həm də ki videoqrafıdır. Xoş gəlib studiyamıza Elşən Əliyev. Elşən bəy, xoş gəlmiş. Əyləşin zəhmət olmasın. Mən ümumiyyətlə demək istəyirəm ki, Mingəçevir şəhərini çox bəyənirəm, çox sevirəm. Tez-tez getdiyim bölgələrdən, şəhərlərdən biridir. Bu haqda da danışacaq. Amma indi hal-hazırda bizim tamaşaçılarımıza təqdim edəcəyimiz bir sujetimiz var. Sujeti izləyək, dərhal sonra qonaqlarımızla yaxından tanış olaq. Tarixən hər bir xalq özünün xoşbəxt gələcəyi olan ümidlərini ilk növbədə gənc nəsildə bağlayır. Gənc nəslin yetişdirilməsi hər bir ölkə üçün ən başlıca məsələdir. Dünyanın istənilən ülkəsində gənclər cəmiyyətin aparıcı qüvvələrindən biri yaşlı nəslin davamçısı hesab olunur. Nəsillər dəyişir, ölkələr inkişaf edir və milli dəyərlər gənc nəslin vətənpərvərlik ruhunda tərbiyə olunması xalqın gələcəyinin təminatçısına çevrilir. Azərbaycan gənclərə göstərilən diqqət və qayğıya görə nəinki qonşu ölkələrdən, o cümlədən Avropa ölkələrindən də fərqlənir. Bu, regionlarda açılan gənclər evlərinin yaradılıb istifadə verilməsi, onların inkişafında və ictimai həyatın müxtəlif sahələrində aktivliyinin təmin edilməsində uğurlu bir addım hesab olunur. Bugün Mingəçevir gəncləri həyatın bütün sferalarında olduqca aktivdir. Mingəçevir Gənclər Evi ilk istifadə verilən müəssisələrdən biri olduğu üçün yeni yarandığı zaman bir çoxları, xüsusilə də gənclər, müəssisənin fəaliyyəti ilə tanış deyildi. Burada hansı xidmətlərin olduğunu və bu xidmətlərin onlara nə kimi faydalı olacağını bilmirdilər. Aparılan məlumatlandırma işləri, layihə və proqramların keçirilməsi bu sahəyə marağı xeyli artırdı. Bugün gənclərimiz nəinki müəssisələrdə, hətta müəssisələrdən kənarda, o cümlədən xarici ölkələrdə keçirilən tədbirlərdə də aktiv şəkildə iştirak edir. Ölkəmizi layiqli şəkildə təmsil edir və bacarıqlarını təkmilləşdirmək imkanı qazanır. Yeni təklif və ideyalar üzərində işləyirlər. 2013-cü ildən Gənclər Təşkilatı sıralarına daxil olan İşıqlı Gələcək İctimai Birliyi şəhərin ictimai həyatında xeyli canlanma yaratdı. Bu birliyin qarşısına qoyduğu məqsəd Mingəçevir və ölkə gəncliyinin hər tərəfli inkişafını təmin etmək, onları cəmiyyətin sosial aktiv üzvünə çevirərək vətənpərvər və vətənə sevgi ruhunda tərbiyə etməkdir. Bəli, sujetimizi də izlədik. Qonaqlarım bir daha xoş gəliblər. Birinci növbədə tanış olmaq istəyirik sizinlə. Çünki Mingəçevir şəhərindən təşrif buyurmuşsunuz. Xoş oldu sizin bugün bura gəlməyiniz. Mingəçevirdə ümumiyyətlə hava necədir hal-hazırda?
Bugün Gəncə şəhərində günəşlidir. Mən səhər-səhər oyananda günəşliydi. Yəni studiyaya gəlməmişdən öncə. Orada da əhval-ruhiyyə yaxşıdır. Yaxşıdır. Hava gözəldir. Gözəl. O zaman tanış olaq Samirin bəy. Samirin Xanlayev. İşıqlı Gələcək Gənclər İctimai Birliyinin layihələr üzrə koordinatoruyam. Çox gözəl. Həmçinin Mingəçevir Dövlət Universitetində müəllim işləyirəm. Ay maşallah. Çox sağ olun. Gənclərin maarifləndirilməsi istiqamətində müxtəlif tədbirlər, layihələr icra edirik. Hələ ki bunları deyə bilərəm. Növbəti dəqiqələrdə məlumat verə bilərəm geniş. Aha. Biz əlbəttə ki davam edəcəyik sizinlə, digər qonaqlarımızla da söhbət edək bir qədər. Xoş gəlmisiniz. Xoş gördük. Umay Baxşova, Mingəçevir Gənclər Evi Sosial Xidmət Müəssisəsinin Elm və Təhsil Dərnəyinin rəhbəri, eyni zamanda ingilis dili təlimçisi. İngilis dili təlimçisi. Nə gözəl. Siz də xoş gəlmisiniz. Çox sağ olun. Mən Elşən Əliyev. Mingəçevir Gənclər Evində könüllü olaraq videoqraf kimi fəaliyyət göstərirəm. Könüllü olaraq fəaliyyət göstərirsiniz. Bəli, rəsmi deyil. Eyni zamanda Zəfərə Gedən Yol layihəsinin və təbii ki bunları bilirdinizmi layihəsinin İdeya müəllifiyəm, belə deyərdim, həm də koordinatoruyam. Bu qədər elə. Uğura gedən yol da elə könüllülükdən başlayır. Yox, Zəfərə gedən yol bildim, o sizin layihənizdir. Bununla bağlı çəkilişlər edirsiniz. Hələ də davam edir. Zəfərə gedən yol layihəsi haqqında da biz ətraflı danışacağıq. Siz dediniz ki, mən orada könüllü şəkildə fəaliyyət göstərirəm və bugünkü günü ən qlobal, belə deyək, məsələlərdən biridir ki, gənclər hər hansı bir iş sahəsinə can atmaq istəyirlərsə, birinci növbədə könüllü olub, sonradan o işdə gedib praktika istəməsi deyə, eyni zamanda o işdə uğur qazana bilsin deyə, birbaşa işə onu cəlb eləsinlər deyə birinci növbədə könüllü şəkildə fəaliyyət göstərir. Tamamilə doğru. Çox gözəl. Bir az danışaq İşıqlı Gələcək Gənclər İctimai Birliyi haqqında 10 ildir maşallah olsun fəaliyyət göstərir. Bu il ərzində fəaliyyətinizdə nələr olub, nələr olacaq? Əlbəttə ki, bunu biz irəliləyən dəqiqələrimizdə danışacağıq, elə bu dəqiqədən də başlayaq. İşıqlı Gələcək Gənclər İctimai Birliyi 2010-cu ildən belə deyək ki, pərakəndə şəkildə müxtəlif gənclərin fəaliyyətlərini birləşdirirdi özündə. Amma 2013-cü ildən rəsmi təşkilat olaraq fəaliyyət göstərir. 2013-cü ildən bu tərəfə bir çox layihələrin müəllifi olub, təşkilatçısı olub, müxtəlif donorlardan qrantlar udmuşuq. Mən düşünürəm ki, həmin regionda, Mingəçevir şəhərində və ətraf bölgələrdə kifayət qədər gənclərin maarifləndirilməsinə və inkişafına dəstək ola bilmişik. Ümumiyyətlə, təşkilatın məqsədi gənclərin hər tərəfli inkişafına dəstək olmaqdır ümumən. Amma biz çalışırıq ki, təhsil müəssisələrlə ayaqlaşaq, çünki təhsil müəssisələri birbaşa gənclərin elm sahəsində inkişafına kömək göstərir. Həmçinin mən universitet müəllimi olduğum üçün çalışıram hər vəziyyətdə tələbələri də nəzərə alaq. Həm intellektual sahədə, həm ekoloji istiqamətdə, həm mövcud pandemiya şəraitində ötən ili nəzər alsaq, mövcud pandemiya şəraitində gənclərin müxtəlif təşəbbüsləri olub, biz onlara dəstək olmuşuq, özümüzün də layihələrimiz olub və kifayət qədər gəncləri birləşdirə bilmişik ətrafımıza. Siz dediniz ki, gənclərə dəstək oluruq, onların inkişaf etməsi üçün. Çox maraqlıdır ki, siz bu işdə siz maraqlı şəkildə gənclərə dəstək olmaq istəyirsiniz. Bəs gənclərin özləri maraqlıdırmı inkişaf etməyə? Maraqlı sualdır, çox sağ olun sual üçün. Düşünürəm ki, gənclər maraqlıdır, amma gəncləri gərək düzgün istiqamətdə maarifləndirək ilk öncə. Çünki pərakəndə şəkildə gənclər hazırda nə etsinlər, necə inkişafa qədəm qoysunlar bilmirlər. Çünki kariyerə planlaması ilk öncə həm ixtisas seçimindən, həm də düşünürəm ki, könüllülükdən başlayır. Gəncləri ilk öncə gərək maarifləndirək, düzgün istiqamət verək və bundan sonra gənclər müxtəlif təşəbbüslərlə üstümüzə gəlsinlər ki, biz onlara dəstək göstərək. Mingəçevirdə bəs gənclərin müəyyən yəqin ki, problemləri var da. Onların həlli yolunda da çalışmaq istəyirsiniz və çalışırsınız. Ən çox rastlaşdığınız problemlər nədir? Gənclərin tutaq ki, şikayəti nədəndir? Gənclərin şikayəti... Amma Mingəçevir kimi gözəl bir şəhərdə hansı şikayət ola bilər? Mən belə düşünürəm. Kənardan baxdığımız zaman mı gözəl görsənir? Təbii ki, gözəl şəhərdir, mühiti gözəldir. Amma hər gözəllikdə müəyyən problemlər olur. Bəli. Ötən il gənclərin belə bir problemi var idi və bunu nəzərə alaraq biz bir layihə icra etdik. Karantin rejimi ilə əlaqədar olaraq təhsil müəssisələri sıxıntılar yaşadı, hansı ki, gənclərimiz onlayn platformalardan istifadə edə bilmədi.
Ve biz bu istiqamette təhsil müəssisələrində online platformalardan istifadə qaydalarının öyrədilməsini təşkil etdik. Müxtəlif həm müəllimlərə, həm şagirdlərə öyrətdik. Elşən bəy orada bizə çox köməkliyi göstərdi, çox sağ olsun. Həmin layihəni bitirdikdən sonra biz artıq vətənpərvərlik istiqamətinin növbəti layihəyə başlamışıq. Problemlərdən biri də bir çox şəhərlərimizdə olan işsizlik problemidir və həmin həm işsizlik, həm də təcrübə məsələsi var burada. Bu problemin həlli istiqamətində geniş hələ ki danışmayacağım. Növbəti verilişlərinizdə qonaq olsaq, əgər alınsa danışaram inşallah. İnşallah, əlbəttə ki. Amma mənə elə gəlir ki, bizim bilirsiniz ki, işğal altında olan torpaqlarımız artıq işğaldan azad olunub və bir çox iş yerləri açılacaq ki, artıq gənclər üçün də orada gedib işləmək üçün müəssisələr olacaqdır. Bu zamanda işsizlik tamamilə aradan qaldırılacaq. Amma sadəcə istəkli olmaq lazımdır. Ki işləmək istəyirəm. Bax, bu insanın içində olmalıdır. Mən işləmək istəyirəm, mən pul qazanmaq istəyirəm, mən həyatımı düzəltmək üçün, gələcəyimi təmin etmək üçün mən addım atmalıyam. Amma təəssüflər olsun ki, açıq danışaq, onsa bizi heç kim eşitmir. Daha doğrusu, hər kəs də eşidir. Yəni, bugünkü gündə insanların özləri bir maraq göstərməlidirlər. Maraq göstərməlidirlər gələcəkləri üçün, bugünləri üçün. Davam edəcəyik əlbəttə ki, qısa fasilədən sonra. Bəli, bu sabah verilişi davam edir. İstəyərdim Humay xanım biraz sizinlə söhbət edək. Gənclər evi haqqında tamaşaçılarımıza məlumat verin. Sizin fəaliyyətiniz də çox maraqlıdır. Qeyd etmək istəyərdim ki, Mingəçevir Gənclər Evi Sosial Xidmət Müəssisəsi 2013-cü ildən fəaliyyətə göstərir bir qrup gəncin təşəbbüsü ilə, amma rəsmi olaraq 2017-ci ildən fəaliyyət göstərir. Əsas fəaliyyət istiqamətlərimiz 4 dərnək üzərindədir ki, hansı ki, Sosial və İctimai İnkişaf Dərnəyi, İKT və İnnovasiya, Elm və Təhsil Dərnəyi və İstedadlı Gənclər Dərnəyi ki, bunların tərkibində bir neçə fərqli qluplar fəaliyyət göstərir ki, buna da birbaşa gənclər özü məşğul olurlar. Təbii ki, bizim idarəçiliyimiz altında. Mingəçevir Gənclər Evi hər zaman gənclərin inkişafı üçün, əlindən gələn gənclər üçün tövsiyələr verir ki, onlar inkişaf etsin. Qeyd etmək istəyirəm ki, Mingəçevir Gənclər Evindən təkcə Mingəçevirdə yaşayan gənclər deyil, eyni zamanda Mingəçevirin ətrafında olan, regiondan olan gənclər də birbaşa qoşulurlar. Hansı bölgədən daha çox gəlirlər? Qeyd etmək istəyərdim ki, Mingəçevir Dövlət Universitetində təhsil alan fərqli regionlardan gənclər var ki, onlar da birbaşa bizim gənclər evindən. Amma yenə də müvəqqəti də olsa Mingəçevirdə yaşayan gənclər. Bəli, amma eyni zamanda qeyd etmək istəyirəm ki, bizdə səyyar gənclər evi var ki, biz Mingəçevir ətrafında olan regionlara tez-tez, yəni pandemiyadan öncə tez-tez səfər edirdik, hansı ki, Mingəçevir Gənclər Evində olan istiqamət, fəaliyyət istiqamətlərini birbaşa regionlara da daşıya bilirdi. Çox təəssüflər olsun ki, pandemiya bizim işimizə biraz mane oldu və ümid edirəm ki, tez bir zamanda biz yenidən öz fəaliyyətlərimizi regionlarda da davam etdirəcəyik. Qeyd etmək istəyirdim ki, Mingəçevir Gənclər Evi bir neçə layihələr var ki, birbaşa gənclərin ixtiyarına verilmişdir. Onlardan bir neçəsini sadalamaq istəyərdim. Öncə qeyd etdiyim kimi Səyyar Gənclər Evi, İntellekt Akademiyası, Danışan Kompüter, burada fiziki məhdudiyyətli gənclər də biz nəzərə almışıq. İş qatarı, əsas həyat bacarıqları layihəsi var ki, UNICEF ilə birgə həyata keçirir Mingəçevir Gənclər Evi. Və onu da bildirmək istəyirəm ki, biz pandemiyadan öncə bir çox layihələr təqdim etmişdik. Eyni zamanda təlimlərdən gəncləri deyək ki, marifləndirirdik. İndi artıq onları birbaşa onlayn vasitəsilə həyata keçiririk. Çünki bilirsiniz ki, pandemiya müddətində çalışırıq ki, gənclər maksimum aşidə vaxtlarını onlayn proqram vasitəsilə də davam etdirsinlər. Və müasir dünyanı kompütersiz və eyni zamanda dil bacarıqlarsız təsəvvür etməyimiz qeyri-mümkündür. Bunun üçün də Mingəçevir Gənclər Evində kompüter kursları, rus dili, ingilis dili, eyni zamanda aşıda vaxt üçün rəqs klubları və rəsim klubları, gitara dərsləri də fəaliyyət göstərir. Yəni, bəs maraq necədir müraciət edənlər? Bilirsiniz, maraq dairəsi fərqli olur, amma onu qeyd etmək
demek istedim ki, hal-hazırdaki dövrdə, önce qeyd elədiyim üçün, dil əsas vasitə kimi olduğu üçün, ona görə ən çox gənclər və tələbələr dil kurslarına daha çox müraciət edirlər. Çünki bilirsiniz ki, gənclər bu dəqiqə həvəslidir ki, xaricdə təhsil alsınlar, Avropaya inteqrasiya eləsinlər. Bunu da bilirsiniz ki, dilsiz qeyri-mümkündür, yəni təsəvvür etmək. Mingəçevirin özü də gənc şəhərlərimizdən biridir. Və orada xüsusilə gənclər daha da fəaliyyətlərini inkişaf etdirməlidirlər. Çünki Mingəçevirin də inkişafı üçün. Amma belə Mingəçevirə getdiyimiz zaman gördüyümüz elə gənc şəhər olduğu üçün sanki orada biraz başqa bir aura var. O auranı necə yaxalayardım mən? Məsəl üçün elə gənclər də fəaliyyətlərində genişdilər. Çox aktivdirlər, bəli. Çox maraqlı insanlara rast gəlirik, məsəl üçün Mingəçevirdə. Çox rahatçılıq var, belə deyək. Məsəl üçün, mən parklarda gənclərə baxıram. Orada tamam başqa tərəfdən çıxışlarını rahat-rahat, eyni zamanda sərbəstlikləri var onların. Bu nədən irəli gəlir? Yəqin ki, həm oranın gənc şəhər olmasından irəli gəlir, bilmirəm, yoxsa? Mən deyərdim ki, ümumiyyətlə, Mingəçevir gəncliyi hər zaman seçilib öz fəallığıyla. Yəni, bəli, mən fərqi hissetmişəm. Mən deyərdim ki, bir növü Mingəçevir gənclər evinin də payı orada var. Çünki qeyd etdim ki, biz hər zaman daima yenilikçi yəni öz deyək ki, Mingəçevir gənclər evi daima yenilikçi ideyalardan gəncləri qarşılamağa hazırdır. Çünki qeyd etdiyim kimi, yəni biz istəyirik ki, daha da inkişaf etsin gənclər və əlimizdən gələni edir və bunun üçün gənclər evində kifayət qədər də deyək ki, necə deyim, potensial var ki, onların istəklərini qarşılasınlar. Və bizim gənclərimiz hər zaman yenilikçidirlər. Yəni hər zaman yeni bir ideya axtarışındadırlar. Hər zaman gəlirlər, məsəl üçün, biz bunu istəyirik, biz bunu görmək istəyirik. Biz də maksimum çalışırıq ki, onların arzu və istəklərini həyata keçirək imkan daxilində. Bəli, davam edəcəyik sizinlə də əlbəttə ki, biraz da Zəfərə gedən yol layihəsi haqqında istəyərdik ki, Elşən bəy fikirlərini söyləsin. Layihə haqqında nələri həyata keçirirsiniz? Eşidək. Təşəkkür edirəm. Mən ilk öncə qeyd edeyim ki, yəni, reallıqdan danışsaq, birinci Qarabağ müharibəsindən bu yana olan qəhrəmanlarımızı istər təhsil müəssisələrində, istərsə də televiziyada və yaxud informasiya belə deyim, qəzet olsun, jurnal olsun, onlarda görmək o qədər də çox yox idi. Bu həm texnikanın inkişafından dolayı bu cür idi. Amma çox şükürlər olsun ki, buna baxmayaraq Azərbaycan gəncliyi vətənpərvər ruhda, o milli ruhda böyüdü və vətən müharibəsində bunu necə deyərlər, göstərdi, özünü bütün göstərdi, dünyaya sübut elədi və bizim də əlimizə belə bir fürsət düşdü. Mən bunu bir növ fürsət kimi dəyərləndirəm, çünki Samrin bəy bayaq qeyd etdi, işıqlı gələcəklə bizim müharibədən öncə, hətta pandemiya ərəfəsində səhv eləmirəmsə, 13-cü post adlı film çəkilişimiz olmalıydı, layihəmiz belə deyərdim, olmalıydı, amma bu müharibə ilə əlaqədar dayandı və biz elə düşündük ki, müharibədən sonraki, belə deyim, müharibə əsnasında olan, döyüşlər əsnasında olan epizodik rollardan çəkək, həm insanları, orada iştirak eləmiş döyüşçülər, hansı ki Mingəçevirdən döyüşçülər var, siz biraz sonra görəcəksiniz, yəqin ki, bəli, o videoda görəcəksiniz, yəni o qəhrəmanlar, şəhid olmuş insanlar və onların həyatından bir, belə deyərdim, epizodlar olacaq, yəni yaşanmış epizodlar olacaq. Sözüm ona gətirəm ki, yəni bizim əlimizə gözəl bir fürsət düşdü. Biz onları özümüz yaşamamışdıq, görməmişdik. Misal, çox az görmüşdük. Sadəcə milli qəhrəmanları görmüşdük orada. Televiziyada geniş yer verilmirdi real danışsaq. Həm də internet o qədər inkişaf eləməmişdi və o insanların yaşı artıq bəlirli yaşa çatmışdı. Bəli. Bu fürsət bizim əlimizə düşdü, mən təklif elədim. Və bir sözlə siz deyirsiniz ki, Azərbaycan gəncliyi özünü müharibədə qalib olmaqla sübut etmiş oldu. Təbii ki, təbii ki. Yəni, bu qədər belə deyim, yəni informasiya azlığına baxmayaraq Azərbaycan gəncliyi bunu etdi, bunu bacardısa, bu deməli insanda genetik olaraq, mən bunu genetik dəyərləndirərdim və təbii ki, Zəfərə gedən yol layihəsi haqqında mən gənclər evinə təklif irəli sürdüm, orada dəyərləndirdik, adını da orada komanda şəklində təbii ki, müəyyən etdik və bu cür, belə deyim, döyüşlərdə iştirak eləmiş
qaziləri, şəhidləri və təbii ki döyüş iştirakçılarını işıqlandırırıq və davam edirik. Təbii ki bu sona dək davam edəcəkdir. Nəinki Mingəçevirdə, Mingəçevirdən kənardan da bizə misal üçün zənglər olur artıq ki, yəni burada da bir nəfər var, burada da bir qazimiz var, şəhid var. Biz özümüz də cəhd edirik ki, yəni kimlər əlaqə yaradaq və gedək çəkək, işıqlandıraq. Bunun da məqsədi dediyim kimi bu milli ruhu, bu vətənpərvərlik hissini daha da irəlilətmək, daha da güclü şəkildə saxlamaq. Çünki müharibə qurtarsa da bizim düşmənimiz düşmən olaraq əbədi qalacaq. Yəni bəli, bizim məqsədimiz biz düşmənimizi tanıyaq və biz düşmənə qarşı qələbə qazanmış gənclərimizi, oğullarımızı, igidlərimizi tanıyaq. Məqsədimiz budur. Elşən bəy, siz dediniz ki, könüllü şəkildə fəaliyyət göstərirsiniz. Bəli. Niyə məhz könüllü şəkildə fəaliyyət göstərmək istədiniz? Mən belə deyim. Mən belə deyim. Sizə mən daha öncə bu sahədə məşğul olurdum. Amma daha az imkanlarla belə deyim. Həm texniki baxımdan daha az imkanlar, həm də PR işlərində daha az idi imkanlarımız. Gənclər evi belə deyim, Mingəçevir Gənclər evi ümumilikdə mənə real danışım. Humay xanım, Samrin bəy rəsmi danışdı. Mən real danışım ki, mənə sadəcə bina kimi görsənirdi ora. Və mənim üçün qorxuluydu. İndiki gənclərin ora gəlməmə səbəbi də misal üçün olur ki, tərəddüd içində qalırlar. Mən ora daxil oldum və gördüm ki, burada tamam başqa cürdür. Bəli. Mən belə deyim, tabiçilik belə deyim, məntiqi ilə işləməyə qarşı olan adam olmuşam. Yaradıcı insanlarda bu bir növ belə olur. Bəli, doğru söyləyirsiniz. Qorxmuşam, amma ora gələndən sonra gördüm ki, tamam başqa cürdür. Yəni orada bu hava, hər kəs sadəcə sən gündəlik həyatını davam elətdirirsən, sadəcə təkliflərin var ki, misal üçün, mən bunu eləmək istəyirəm, dəyərləndirirlər, hə, olar, buyur, misal üçün. Ona görə deyirəm ki, kim özündə, bütün insanlarda istedad təbii ki var, onu kəşf etmək var. Sən kəşf eləmirsən ki, sən musiqicisən, sən oxuya bilirsən, sən hansısa alətdə ifa eləyə bilirsən, hə, buyur, gəl, Gənclər Evi bunun üçün sonuna dək dəstək olacaq bir müəssisədir. Mən də könüllü kimi, hələ ki könüllü kimi buradayam. Hələ. Sizin əsas iş sahəniz nədir? Baxın, biz fasilə zamanı sual verdim, maşallah. Həm musiqi ilə məşğul olursunuz, bəstəkar kimi fəaliyyət bəli, göstərirsiniz. Bəli. Başqa, yəni bugünkü əslində belə deyim, yəni rəsmi olaraq, yəni təhsilini aldığım, belə deyim, heç bir iş yoxdur. Təhsil almamışam. Yəni ali təhsilim yoxdur, orta təhsilliyəm. Amma buna baxmayaraq sevərək gördüyüm işlər var. Həm video, həm foto işi, bu çəkiliş, montaj işi. Eyni zamanda ən sevdiyim iş səs rejissorluğu, belə deyədim, studiya. Bu mayanaşı musiqilər var ki, hansı ki bəstələyirəm, həm söz, həm musiqi olaraq. Pandemiya dönəmi sizə ən çox nəyə fürsət yaratdı ki, məşğul olursunuz? Mənə fürsət yaratdı ki, belə deyim, daha çox özümü inkişaf elətdirim şəxsi mənada. Yəni, iş olaraq inkişaf elətdirim. Yəni, mənə, çünki pandemiyadan əvvəl o qədər sıx intervalda işlər görürdük qaça ki, qaçdaydıq. Təbii ki, ümumi həyat qaçırdı və bu biraz fasilə, ilk bir ay, iki ay fasilə elədik və insan həqiqətən də nəyi bacardığını və nəyi istədiyini dərk elədi və ondan sonra addım atdıq. Bugünkü o addımların səbəbinə də biz hal-hazırda buradayıq və siz mənə sual verirsiniz. Bəli, çox gözəl. Təbii ki, xoş oldu həqiqətən. Mən tamaşaçılarıma qeyd etmək istəyirəm ki, siz Zəfərə gedən yol layihəsi haqqında danışdınız və video çarxınız var. O bəli, video çarxı biz təqdim eləyəcəyik, amma qısa fasilədən sonra ona görə də izləmək lazımdır ki, görək bu layihə çərçivəsində hazırladığınız video çarx necə bir çarxdır. Biz də baxmaq istəyirik. Ey qəhrəman vətən oğlu, yolun haqdı, andın doğru. Abdullayev Elnur, Mingəçevir şəhərində anadan olmuşam, 1998-ci ildə. Müharibədən əvvəl rəqs müəllim işləyirdim, Mingəçevir evində də könüllü olaraq iştirak eləmişəm. Səfərbəli elan olunanda getdim adımı yazdırdım. Füzuli istiqamətində düşmən təxribəti var idi, ora hücuma getdik. Oradan sonra istiqamət oldu Cəbrailə. Oradan gətirdilər Cəbrailə. Cəbrailə üçün müdafiəyə gəlmişdi birinci. Müdafiə deyirik. Yündürlüyü var idi Cəbrailə. Orada döyüşə girdik. Bizimkilə daha da irəliyə getdi. Hadrut var. Hadrutu alandan sonra Xəzəmət tərəfə hücum elədi. Üç dəfə əməliyyata düşdüm. Yəni başımdan zədə aldım. Amma yenə də qospula düşmədim. Dördü axşamı idi. Əməliyyat düz gəldi. 3 metrliyimə düşdü. Xəstəxanaya apardılar, çatdırdılar, müalicə eləmək.
Cəsur Döyüşçü medalı verildi bizə. Buradan Ali Başkomandanın təşəkkürümü bildirirəm. Bizi mükafatlandırdığına görə. Ayın 26-cı günü bizə xəbər gəldi ki, düşmənin hücuma keçmək istəyir. Biz də əks əmr verməkdən ötürü ayın 26-cı günü də axşam yollandıq. 30-cu günü artıq bizə istiqamət verildi ki, Ağdərə istiqamətində, Talışkənd yüksəklik tərəfdə ora hücuma keçmək lazımdır. Biri günü səhər-səhər qatıldıq döyüşlərə. Biz yalnız başqa bir şey fikirləşmirdik, biz ancaq qələbəni fikirləşirdik. Su qovşan üstündən haradasa bir dağlarla yalanmaması 7-8 km uzağa getmişdik dağlarının o istiqamətdəydik. Bir neçə gün orada həmin istiqamətdə qaldıq, elə gecələməyimiz, hər bir şeyimiz orada, haradasa bir 15-20 gün orada qaldıq. Ondan sonra biz Zəfəri də orada eşitdik, Zəfər xəbərini. Qarabağ bizim oldu, onsuz əvvəldən də, əzəldən də bizim idi. Biz onu işğalçılardan azad elədik, onların qanı, canı bahasına. İzlədik artıq 2-ci Qarabağ müharibəsində iştirak edən əskərlərimiz, onların fikirlərini eşitdik və siz çəkilişi etmişsiniz. Təəssüratlarınızı bölüşməyinizi istəyərdik. Belə çox deyim, maraqlıdır. Yəni, çəkiliş mənim üçün o qədər də asan olmur. Hı-hı. Texniki baxımdan demirəm bunu. Hı-hı. Yəni, texniki baxımdan bu sadəcə mənim sevərək gördüyüm Hı-hı. işdir. Montaj daha da mənim üçün ağır olur. Çünki onların danışdıqları, döyüş epizodları o qədər təsir edici olur ki, yəni mən tez-tez kameranı söndürməli oluram. Hı-hı. Yəni, bu biraz, belə deyim, yəni çox təsirli və çox təsirlər olsun ki, oradan gələn gənclərin, oradan gələn döyüşçülərin də psixoloji problemləri hələ də qalır və biz, mən təklif irəli sürmüşəm, Hı-hı. onu dəyərləndiririk çox. İnanıram ki, tezliklə bu haqda da bizim bir işimiz olacaq. Həmin döyüşdən, Qarabağ döyüşündən gələn insanların psixi problemlərinin aradan qaldırılması üçün biz müəyyən adımlar atacaq, danışmışıq. İnanıram ki, bu tez zamanda baş verər. Belə deyim, o qədər sözlə ifadə eləyə bilmərik də, yəni onların... Bəli. Onlara nə qədər qulaq assaq da, onlara nə qədər desə də elə hallar olur ki, misal üçün bizdə qəhrəman həqiqətən Mingəçevir üçün, Azərbaycan üçün çox böyük iş görmüş bir insan var, Təbriz Orucov var. Bu adam 152 nəfərin həyatını xilas edib, snayperdir. Tək insan, tək iki gün yol gedib və bu qədər insanın həyatını xilas edib. Çəkiliş zamanı o insan o haqda danışmaq istəmirdi. Yəni, o qədər sadə bir insandı ki, o insan o haqda qətiyyən danışmaq istəmirdi. On döyüş yoldaşlarıyla bərabər gəlmiş çəkilişə və filmlərə, yəni mən on haqda videonu hazırlayanda da başda söyləmişəm ki, filmlərə belə deyim, mövzu olacaq qədər igidlik göstərmiş insandır. Yəni o döyüş yolunun 1%-ni danışdı və o 1%-nə çox sığdıra bilmərəm də, yəni kəlmələr o insanın gördüyü. Bu ümumilikdə Azərbaycanın iradəsidir, Azərbaycan ordusunun, Azərbaycan xalqının gücüdür. Azərbaycan dövlətinin gücüdür ki, məhz insanlara da, sıradan xalqa da yansıyıb və bugün nəticə göz önündədir. Mənim üçün çətin olub, mən özüm də şəhid qardaşıyam, mənim qardaşım da şəhid olub. Ona görə, ondan əlavə də, yəni, çox təsirli olur və onlar qəhrəmandır, hər biri. Orada insanlar var ki, misal üçün, deyir, mən iki nəfəri ölümdən xilas eləmişəm, amma bir nəfərə heç nə eləyə bilmədim. Mən ona izah elə bilmirəm ki, sən iki nəfəri artıq ölümdən xilas eləmişsən. Bu yəni sən bacardığını eləyə bilmirsən. Bəli. Və sizin hazırladığınız növbəti bir video çarx var. İstəyərdik ki, hazırdırsa həmin videonu da izləyək, tamaşaçılarımız da görsünlər. Məni axtar, qanım düşən qara torpaqda. Məni axtar, döyüşməyib qaçan qorxaqda. Məni axtar, anaların gözyaşlarında. Məni axtar, məzarlarda başdaşlarında. Məni axtar, səngərlərdə güllə səsində. Məni axtar, şəhidlərin son nəfəsində. Məni axtar, satqınların vicdanlarında. Məni axtar, ağ uçuqda döyüş yolunda. Döyüş yolunda. Məni axtar. Bəli, növbəti izlədiyimiz video çarxda onu bizə izah edirsiniz ki,
o necə deyirlər, şəhidlər ölməz, vətən bölünməz. Onlar bizim hər zaman xatirələrimizdə, yaddaşlarımızda yaşayacaqlar. Mən istərdim bu haqda danışım. Bu layihə deyərdim. Zəfərə gedən yol layihəsi çərçivəsindədir. Bu mahnının musiqisi və sözləri mənə aiddir. Eyni zamanda səsləndirən də mənəm. Və təbii ki, burada videonu sona dək izləsəniz görərsiniz ki, orada Könül Məhərrəmli xanəndə, Könül Məhərrəmli bizə bu işdə kömək edib və təbii ki, unutmaq olmaz. Mən o insanı dahi adlandırıram. Mingəçevir Dövlət Dram Teatrının aktyoru İbrahim Türksoy gözəl şeir səsləndirib bu kompozisiyada və bu kompozisiyada çəkilən insanlar Qarabağ döyüşçüləridir. Qarabağda qazi olmuş insanlardır və onların evladlarıdır. Belə deyərdim. Bu layihə Facebook, Instagram, ümumiyyətlə sosial şəbəkədə çox geniş şəkildə yayıldı və bizə sonsuz təşəkkür etdilər ki, bu cür addım atmışsınız və mən bilirəm ki, bu bizim borcumuzdur. Biz heç nə eləyə bilməsək də, yəni bunu edə bilmişik. Yəni bu bizim borcumuzdur. Bu qədər. Təşəkkür edirəm Elşən bəy, çox sağ olun. Və mən Humay xanımla davam etmək istəyirəm. Tamaşaçılarıma bir şeyi biraz istəyirəm ki, əhval ruhiyyəmiz xoş olsun, bir şey çatdırmaq istəyirəm. Deməli, söhbət əsnasında məlum oldu ki, fasilə zamanı Humay xanım əslində gəncəliymiş. Amma maraqlı məqam burada nədir? Humay xanım Gəncədə heç bir vaxt olmuyub. Bəli. Gəncəni görmüyüb. Humay xanım, dediniz ki, atamın atası bu bağbanlardandır. Bəli. Bəs necə olub ki, indi atanız nə qədər olmasa, Mingəçevirdə yaşasa da, orada yaratsa da, belə deyək, bir ara sıra özdə Mingəçevirlə Gəncənin elə bir uzaq məsafəsi də yoxdur. Siz gəlməmişsiniz buralara. Qeyd edim ki, babam və onun digər qohumları müəyyən səbəblərdən Türkiyəyə köç etdikləri üçün babam qalır, yəni burada Azərbaycanda və daha sonra o Yevlağın Xanabad kəndinə məskunlaşır və ondan sonra əlaqələr, yəni belə deyək, kəsilir, bəli. Ona görə mən sadəcə bir-iki dəfə Gəncəyə gəlmişəm və çox təəssüf ki, yəni belə deyək də gəzməyə gəlməmişsiniz, görməyə gəlməmişsiniz. Sadəcə iş xarakterli səfərlərim olub. Hər dəfə bura gələndə çox qəribə hisslər keçirdirəm, amma çox istəyərdim ki, gəlim, yəni ata yurdum sayılır da, demək olar ki. Baba yurdunuzu heç tanıyırsınızmı, heç olmasa? Bilirsinizmi, hansı evdə yaşayırlar? Xeyr, yəni istəyərdim ki, həqiqətən gəlim oraları çox görmək istəyərəm. Umay xan, mənim üçün çox maraqlı oldu həqiqətən. İnşallah pandemiya dönəmini atladaq, belə deyək, İnşallah. Geridə qoyaq, koronavirustan canımızı qurtaraq. Mən çox istəyərəm ki, elə Gəncəni xüsusilə mən sizə lap yaxından İnşallah. Tanıdım. İnşallah. Siz qonaq olasınız burada, hansı ki sizin baba yurdunuzdur. Necə ola bilər ki, siz bu Gəncədə ancaq iş xarakterli gəlirsiniz və gedirsiniz. İnşallah. Çox maraqlıdır. Həqiqətən. Tez bir zamanda mən də istəyərdim ki, həqiqətən çox geniş şəkildə Gəncəni səyahət edim, səfər edim və Gəncəli olasan, Gəncəyə səyahət edib səfər edəsən. Allah qismət eləsin, inşallah biz Qarabağa səfər edək. İnşallah. Onu da, bəli, buyurun. Siz davam edin. Və yəqin ki, bununla bağlı sizin də bir planlarınız var. Bəli. Onu ki, nəsə layihələr hazırlayırsınız Mingəçevir Gənclər Evi olaraq. Bəli, biz Mingəçevir Gənclər Evi olaraq onu öncə qeyd edim ki, daima gəncləri vətənpərvər ruhda yetişdirməyə çalışırıq. Çünki vətən deyəndə biz ilk öncə qarşımıza nəyi təsvir edirik? Yəni, Azərbaycanın belə deyək də, hər bir inkişafı, Azərbaycanın istər dünyanın fərqli yerlərində tanınmasında gənclərin təbii ki, danılmazdır onları. Və onu qeyd edim ki, ikinci Qarabağ savaşında Mingəçevir gəncləri və eyni zamanda Mingəçevir gənclər evində olan bir qrup gənclə biz arxa cəhpədə deyək ki, mübarizə apardıq, istər sosial şəbəkələrdə, istər ön cəhpədə belə deyək, mübarizə aparan əskərlərimizə dəstək. Həm informasiya, həm eyni zamanda deyək ki, digər dəstəyimizi də göstərməyə çalışdıq. Çünki Azərbaycan hər birimizin vətənidir, vətən sərhəddən başlayır və bugün biz çox sevinirik ki, inşallah biz gənclərə də qismət olacaq ki, Qarabağın hər qarışında, necə ki, Mingəçevirdə biz gənclər üçün müəyyən şəraitlər yaratmışıq. İnşallah növbəti belə deyək, layihələrimizin davamı da Qarabağ torpağında olacaq və biz bir daha Qarabağın gözəl didbər güşələrini bütün dünyaya
göstermeye çalışacağız ve elimizden gelen her bir desteği, deyelim ki gençler tarafından olan desteği vermeye her zaman hazırız. Çok güzel, teşekkür ederim. Yaşasın Azerbaycan. Yaşasın Azerbaycan, bəli, çok güzel söylediniz. Samirin Bey, sizinle biraz devam etmeyi istiyoruz. Ki bugüne kadar bir çox layihalar üzerinde çalışmışsınız, işlemişsiniz. Ve sizin için maraqlı olan layihiniz xüsusilə hansı olub? Ve hansında daha yaxşı uğuru, nailiyyəti elde etmişsiniz? Ve o layihə çerçevesində işleriniz daha güzel alınıb? Ve tutaq ki onu yekunlaşdırmışsınız ve yeniden başlamaq istəyirsiniz. Var mı öyle bir layihiniz? Var elbette. Bizim ötən illərdə icra etdiyimiz İntellekt Akademiyası 2 layihəsi var idi. Təbii ki... Çok özür istəyirəm Samirin Bey. Bizim indi bir qısa fasiləmiz var. Gəlin o qısa fasiləyə keçid alaq ki sizdən ətraflı cavab ala bilim. Olur. Bəli, fasilədən dərhal sonra verilişimiz devam edir. Samirin Bey, sizə sualım belə oldu ki, məhz bugünkü günə qədər uğurlu layihəniz və o layihə çərçivəsində hansı işləri görmüşsünüz, necə uğura imza atmışsınız, devam edək, sizdən cavab almaq istəyirik. Sual üçün təşəkkür edirəm təkrar. Demək olar ki, biz bütün layihələrimizdə çalışırıq ki, gənclərə fayda verək və verdiyimiz hər faydada uğur qazanmış oluruq. Ama deyirdim ki, en uğurlu layihimiz İntellekt Akademiyası 2 idi. Tabii ki, birinciden daha çok gənci əhatə eləyə bilmişdi. Regionda 500'dən çok gənci intellekt yarışlarına cəlb eləyə bilmişdi biz. Hatta Minyeçevirdən kənarda, Ağdaşdan, Yevlaqdan ve diğer Şəkidən falan gənclərimiz koşulmuştu. Ve bundan sonra biz inşallah ki, pandemiya bitdikdən sonra bu layihənin növbəti İntellekt Akademiyası 3 layihəsi olarak devam etdirmək fikrindəyik. Bəs indi bu pandemiya bitdikdən sonra deyirsiniz, bu pandemiyanın bitməsi üçün də yəqin ki, Mingəçevirdə də siz bir gənclər evi olarak hər hansı bir layihələr hazırladınız. Ki koronavirustan xalq özünü qorusun, qorunmağın üsulları, qaydaları haqqında təlimatlandırdınız belə deyək. Ümumiyyətlə, İşıqlı Gələcək Gənclər İctimai Birliği birbaşa gənclərə xidmət göstərir. Amma düşünürəm ki, 2020-ci il bizim üçün həm də bir fürsət idi ki, digər yaş qruplarına da tövbə verə bilək. Bu istiqamətdə neyin edik biz? Azərbaycan Respublikası Gənclər Fondunun Nayora ilə birgə başlattığı İctimai Nəzarət Qruplarına bizim gənclərimiz qoşuldu. Şəhərin müxtəlif ərazilərində və müxtəlif dövrlərdə şəhər sakinlərinin maariflənilməsinə çalışdıq, həm sosial şəbəkələrdən buna cəhd göstərdik, həm əyani olaraq birbaşa onlara həm flyerlər təqdim etdik üzərində müəyyən məlumatlar olan və əgər ehtiyac varsa maskalar təqdim etdik. Həmçinin şəhərdə bunu heç yerdə qeyd etməmişik, şəhərdə müxtəlif ərazilərdə post olan belə deyək, polislərimizə, zabitlərimizə dəstək olmağa çalışdıq. Əlimizdən gələn kimi su payladıq və digər xidmətləri göstərdik. Məncə müəyyən tövbə verə bilmişik, çünki Mingəçevir həmin düşməndən uğurla mübarizə aparmaqdadır. 2020-ci il təkcə bizə koronavirus yox, müharibəni də yaşatdı. Ümumiyyətlə, 2020-ci il bizə bütün force major halları yaşadıb demiyorlar. Müharibə şəraitində biz nə edə bildik? Gəncləri ətrafımıza birləşdirdik ki, müxtəlif sosial şəbəkələrdən biz informasiya müharibəsini apara bilək. Bu çərçivədə bir qrup gəncimiz düşmənin kiçik deməzdim, orta həcmli bir saytını söhtürə bilmişdi. Bundan əlavə müxtəlif onların paylaşımları var idi. Hətta bizim paylaşımlarımızın altından müəyyən rəylər yazırdı və ona mən deyərdim ki, çox bacarıqla, çox düşünülmüş cümlələrlə rəy bildirirdilər, cavab verirdilər. Həmçinin, bayaq Elşan bəy qeyd elədi, bizim öncədən düşündüyümüz bir layihə var idi, 13-cü post. Adından bəllidir ki, post əsgərini çəkəcəkdi biz orada. Düşünürdük ki, bir post əsgəri ümumiyyətlə postda nələr yaşayır, bunu göstərək. Amma belə alındı ki, müharibə bizə bu şəraiti verdi, daha doğrusu. Biz artıq post əsgərinin müharibə şəraitində hansı yolu keçdiyini çəkə bilək. Çox maraqlıdır. Mən düşünürəm ki, İntellekt Akademiyası 2-dən sonra ən uğurlu layihəmiz, o hətta bunu da keçəcək, ən uğurlu layihəmiz 13-cü post layihəsi olacaq və 13-cü əgər alınsa... 13-cü post? Bəli. Niyə məhz 13-cü post? 13 rəqəmi təsadüfi seçilib deyə düşünürəm, amma
Postas yerini çekmeyi fikrindeyiz. Niye təsadüfü olarak? Belki onun altında her hansı bir məna yatır. O layihənin adını... Mən 13 rəqəminə karşı biraz həssasam ona göre. Yaxşı mənada həssasam. Kimsə ona negatif bir fikir bildirəndə tez o derece inaklarımı çıxardıram. Bəli? Sizin kimi fikirləşmişik ki, yəni burada bir növ fikrimiz olub. Yəni 13-cü post izləyicilər fikirləşə bilər ki, burada neysə qəribə bir hadisə baş verə bilər. Yəni qəribə necə qəribə, məğlubiyyət kimi ola bilər, amma bəli, izləyənlər görəcək ki, burada tamam başqa cürdür hər şey. Cürdür. Biraz belə deyərdim də. Fərqli yanaşma. Aha. Ad olaraq. Ümumiyyətlə layihənin adını. Yəni nəsdən çıxırsınız da, belə deyim. Layihənin adını fikirləşəndə biz çox düşünmüşdük və elə ani qərara gəldik ki, 13-cü post qoyaq adını. Və bundan sonra ssenari yazıldı, artıq layihə start verilib, birinci ayı başa çatıb, hazırlıq işləri tam görülüb və şərait tam yarandıqdan sonra, bu pandemiyanı nəzərə almışıq, tam yarandıqdan sonra çəkilişlərə start verəcəyik biz. Çox gözəl. Humay xanım, sizdən də eşitmək istəyərdik. Bir də çox maraqlıdır ki, bu İşıqlı Gələcək Gənclər İctimai Birliyi Mingəçevir Gənclər Evinin nəzdində mi fəaliyyət göstərir? Xeyr. Ayrı-ayrı fəaliyyət göstərirsiniz. Aha, yəni üçünüz bərabər şəkildə sanki elə başa düşdüm ki, bir-birinizdən əlaqələriniz var. Əslində əlaqələr var. Yəni müəyyən layihələrdə bir-birinizə kömək, dəstək ola bilərsiniz. Çünki nəticədə hər kəsin bir amalı var. Gəncləri cəlb etmək, gənclərin inkişafı üçün nələr lazımdırsa onları etmək. Bu aydın məsələdir. Və yaxşı, onda belə sualı ünvanlayayım. Eyni sualla gəlirəm sizə də əlbəttə ki, Mingəçevir Gənclər Evi olaraq bəs pandemiya dönəmi siz hansı layihələri həyata keçirdiniz? Fərqli bir layihə oldu, yoxsa eyni qayda? Demək, ilk öncə biz çalışdıq ki, mütəxəssislər dəvət edək. Onlayn şəkildə əlbəttə ki, gəncləri marifləndirsinlər, birbaşa kontakta olsunlar. Gəncləri, hansı ki, koronavirus 19-la maraqlandıran sualları birbaşa konsultantlara versinlər. Və bu demək olar ki, sizləli şəkildə baş verdi və eyni zamanda biz çalışdıq ki, posterlər hazırlayaq ki, gənclər hər zaman həm özləri mariflənsinlər, həm də ətrafında olan insanları marifləndirsinlər. Eyni zamanda Mingəçevir Gənclər Evinin könüllüləri birbaşa məhsələrdə könüllü şəkildə istər olsun tibb məhsələrində, istər olsun asan xidmət və digər məhsələri də könüllü şəkildə deyək ki, öz köməkliklərini göstərdilər. Qaldı ki, müharibə şəraitinə öncədən qeyd etdiyim kimi biz hər zaman çalışdıq ki, istər sosial şəbəkədə, istər də canlı şəkildə biz İkinci Qarabağ müharibəsində köməklik göstərək. Bunun üçün belə deyək, qarşıda bir neçə planlar var ki, biz onlardan bir neçəsini demək istəyərdim ki, Qarabağ gənclərin gözündən rəsim müsabiqəsi təşkil edəcək və eyni zamanda Qarabağda yerləşən Şuşa, Zəngilan və digər regionların onlayn platformadan onlar haqqında geniş şəkildə gənclərə məlumat verilsin. Bilirsiniz ki, indiki gənclik birinci Qarabağ müharibəsindən sonra deyək ki, dünyaya gəlmiş gənclərin elə kifayət qədər də o ərazilər haqqında, o şəhərlər haqqında məlumatı yoxdur. Bəli. Və çalışacaq ki, bəli, onlayn şəkildə video çarxlar hazırlansın və gənclərə təqdim edilsin ki, onlar öz torpaqlarını, yəni Qarabağı daha da yaxından belə deyək, məlumat əldə etsinlər. Və bir də biz çalışırıq ki, şahid ailələrinə tez-tez ziyarət edirik ki, həm onları deyək ki, ictimaiyyətə təqdim edək. Həm bəli, də bilirsiniz ki, ən həssas təbəqədir hal-hazırda şəhid ailələri. Daimə diqqət mərkəzində saxlayırıq. Çünki biz onlara bir növü, onların deyək ki, şəhidləri tanıdaraq bir növü onların, necə deyim, biraz loru çıxır, yaralarına biraz da olsa məlhəm olaq. Çünki onlar deyirlər ki, bizə, yəni, necə deyək, bizim şəhidlərimiz yaddan çıxmasın. Təbii ki, Azərbaycan xalqı heç vaxt öz şəhidlərini yaddan çıxarmaz. Çünki bugün bizim hətta burada oturmağımızın səbəbkarı da şəhidlərimizdir ki, biz onlara hər zaman borçluyuq və bizdən sonraki nəslə də onların qəhrəmanlıqlarını çatdırmaq hər birimizin
borcumuzdur. Bu həm də vətənə borcdur. Ona görə də Mingəçevir gənci daima şahid ailələrini, qaziləri diqqət mərkəzində saxlamağı özünə borc bilir və şərəf bilir. Necə ki Elşən bəy də özünə borc və şərəf bilir və istər şəhidlərimizi, istər qazilərimizi və yəni videoqraf olaraq belə deyək, həvəskar da olsa işıqlandırmağa çalışır, yaddaşlara həkk etməyə çalışır. Onun bir YouTube səhifəsi var. Səhifənizin adını söyləyərdiniz. Bunları bilirdiniz mi? Bəli, bu həm YouTube-da, həm Instagram-da da eynidir. Həm YouTube-da, həm Instagram-da, yəni o ad altında bunları bilirdiniz mi deyə siz video çarxlar paylaşırsınız cəmiyyətimizə, xalqımıza. Hansı ki orada bilmədikləri yönləri ortaya çıxardırsınız və anladırsınız onlara. Həmin çarxlardan biri var ki, hansı ki pandemiya dönəminə məxsus olan bir videodur. İstəyərdik ki, onu tamaşaçılarımız da görsün. İzləyək. Sağlamlıq ən böyük nemətdir. Bəzən bunu anlamaq üçün kiçik xatırlatmalara ehtiyac duyulur. Son zamanlarda sürətlə yayılan və dünyanı təşvişə salan koronavirus pandemiyasından özümüzü və sevdiklərimizi qorumaq, sağlam şəkildə həyatı davam etdirmək öz əllərimizdədir. Bunun üçün sadəcə ehtiyatlı olmaq və sizlər üçün qeyd edəcəyimiz bir neçə sadə qaydaya riayət etmək kifayətdir. 1. Əllərinizi bol su ilə və sabunla mütəmmadə şəkildə yuyun. 2. Spirt tərkibli və dezinfeksiya edici vasitələrdən istifadə edin. 3. Evdən çıxarkən tibbi maska taxın və birdəfəlik maskalardan təkrar istifadə etməyin. 4. Öksürmə və asqırıq zamanı əllərinizi və burnunuzu kağız salfetlərdən istifadə edə və ya qolunuzu dirsəkdən bükərək bağlaya bilərsiniz. 5. Soyuq dəymə və qripə bənzər əlamətlər göstərən şəxslərlə təmasdan çəkinin. 6. Əgər qızdırmanız varsa, öksürür və ya nəfəs almaqda çətinlik çəkirsinizsə, dərhal həkimə müraciət edin. 7. Heyvanlarla birbaşa təmasdan çəkinin. 8. Ən əsası isə immunitet sisteminizi gücləndirməyə çalışın. Unutmayın, sizin sağlamlığınız həm də sevdiklərinizin sağlamlığıdır. Bu video çarx haqqında fikirlərinizi eşitmək istəyərdik. Əlbəttə ki, pandemiya dönəmi bizə bir çox şeyləri qabartmağa yəni, gətirdi, çıxartdı ki, insanlar mariflənsinlər, öyrənsinlər və həqiqətən də koronavirusun nə qədər təhlükəli olduğunun fərqinə varsınlar artıq. Çünki yoluxanların sayının çoxluğu həmi cəmiyyətimizdə belə deyək, dünyasını dəyişən insanların olması bizi məyus eləyir. Yolxanların sayı çoxaldıqca artıq ciddi və sərt karantin rejimləri tətbiq olunur. Bu da müəyyən iş sahələrinə öz təsirini göstərir. İnsanlar işsiz həyatını davam etdirməli olur. Maddi baxımdan çətinlikləri yaşayır. Streslər, əsəb gərginliyi yaranır. Evdə, ailədə münaqişələr yaranır. Yəni, bu kimi videoların hazırlanması bir növ cəmiyyətə yəni, xeyir gətirir. Düzdür, bunu siz fərdi şəkildə etsəniz də, amma nə qədər insan marifləndirmiş olursunuz. Bu haqda biz sizin əlbəttə ki fikirlərinizi alacağıq Elşən bəy. Həqiqətən mən də çox bəyəndim sizin bu yöndə fəaliyyətinizi. Amma bizim indi bir qısa fasiləmiz olacaq. Fasilədən sonra söhbətimizə davam edəcəyik. Elşən bəy, siz az öncə təqdim etdiyimiz istəyərdik ki video haqqında fikirlərinizi bölüşəsiniz. Video, mən gənclərinə təzə gəlmişdim. Belə deyək, bunu adətən zarafatla da deyirik ki, mənim ayağım düşmədi gənclərinə. Mən gələn kimi pandemiya başladı. Həmin ərəfədə çəkmişdim. Bu, mən gənclər evində ilk çəkdiyim videodur, deyə bilərəm. Yəni. Və onu da qeyd edeyim ki, həmin ərəfədə pandemiya yeni başlandı. Biz bir neçə belə video hazırladıq, məlumatlandırma xarakterli. Eyni zamanda posterlər, gündəlik paylaşımlar, gündəlik məlumatlar paylaşılırdı və yoldaşların da söylədiyi kimi mütəmmadə olaraq insanlara istər fərdi, istər ümumi şəkildə onlayn platformalardan bu istiqamətdə mütəxəssislər dəvət edib təlimatlandırırdıq. Bu cür idi. Belə deyim, bunları bilirdinizmi layihəsi İşıqlı Gələcəyin təşkilatı dəstəyi ilə həyata keçirilir. Burada insanlar bilmədiyimiz, daha doğrusu yəni yeniliklər barəsində yəni diqqət etmədiyimiz bəzi nüanslar olur ki, misal üçün ona diqqət etmirik, onun kiçik ayrıntıları var. Misal üçün, hansısa bir proqramın, hansısa bir platformanın bu haqda danışmağa, məlumat xarakterli videolar çəkməyə çalışırıq. Videolardan biri də var.
Bəlkə elə onu da izləyək. Baxaq görək indi nə təqdim edirsiniz. İzləyək. Dünyaca məşhur rus rəssam Vasili Verashagin 1870-ci ildə öz xatirələrində yazırdı. Həyatımda gördüyüm ən yaxşı atlar Şuşada Cəfər Quluxana aiddir. Mən heç zaman bu qədər gözəl atlar görməmişdim. Mən bir cüt cins erkək atın rəsmini çəkdim. Qarabağ atları qızıl kürən rəngini günəşdən, güc və qüdrətini dağlardan alan dağ minik at cinsidir. Azərbaycanın milli at cinsi hesab edilən bu atlar Asiya və Qafqazda ən qədim at cinsi hesab edilir. Müxtəlif at cinslərinin formalaşmasında Qarabağ atlarının müstəsna rolu olmuşdu. Uşaqlar 3 yaşından etibarən qələm tutmağa, bir şeylər qaralamağa başlayarlar. Əgər ailədə bacı və ya qardaş məktəbidirsə, bu hadisə daha da tez baş verə bilir. 3 yaşında bir uşağın çəkdiyi rəsimlərin bir məna daşımayacağını düşünə bilərik. Amma bu belə deyil. Uşaqlar çəkdiyi rəsimlərdə öz iç dünyalarında yaşadıqlarını yansıdırlar. Bəzən sizin maşına bənzətdiyiniz rəsim onlara görə fil ola bilər. Uşağınızın çəkdiyi rəsimi sizlər də şərh edə bilərsiniz. Bunun üçün professional olmağa ehtiyac yoxdur. Öncəliklə, tək bir rəsmə görə dəyərləndirmə etməməlisiniz. Birinci addımda uşaqlarınızın rəsim çəkərkən səhifənin tamamını mı, yoxsa müəyyən bir qismini mi istifadə etməsinə diqqət etməlisiniz. Rəsim çəkərkən səhifənin tamamını istifadə edən uşaqlar daha çox saldırgan və eyni zamanda hiperaktiv olurlar. İlk başda da qeyd etdiyim kimi, tək bir şəkildən yola çıxaraq şərh etməyiniz düzgün sayılmır. Bunları bilirdinizmi? Yox, bilmədiyimiz tərəflərini siz bizə videonuzda özünüz təqdim etdiniz, belə deyə. Təşəkkür edirəm, həqiqətən bunların hamısı bir layihədir. Cəmiyyətimiz üçün, bizim üçün, xalqımız üçün. Və bu arada dedim ki, məhz Elşən bəy deyəsən aparıcı olmaq istəyirsiniz, amma sən demə Elşən bəyin o tərəfdə də, o sahədə də belə deyək, anlayışı var imiş. Nə olar ki, həmişə istedadlı insanlar bir yerdə dayanmağı sevmirlər. Özünü hansı sahədə görürsə, hərəsindən biraz, çünki onların yaşam tərzi biraz fərqli olur. Necə ki, dedi ki, mən işdə rejim bu insanlarda olmur da. Kiməsə tabi olub da çalışmaq mümkün deyil. Ona görə də əsas odur ki, cəmiyyətə xeyirli nə isə edirsiniz. Bunun özü də gözəl bir nümunədir. Təşəkkür edirəm, çox sağ olun. İzlədik sizin çəkdiyiniz video şarxları və davam edək. Deməli, istəyərdik ki, Samrin bəy, biraz bu grant layihəsi var. Bu layihə necə hazırlanır, necə təqdim olunur, bu layihənin adından bəlli olan ortaya çıxan bəzi məqamlar var. Onlar haqqında istəyərdik ki, tamaşaçılarımızı bir məlumatlandırasınız. Çox sağ olun. Grant layihələr müxtəlif donorlar tərəfindən hansı ki elan olunur. Biz ora layihələrimizi təqdim edirik müxtəlif istiqamətlərdə. İstiqamətlər öncədən elan verilir hansı istiqamətlərdir və biz ona uyğun hazırlayırıq, layihəmizi təklif edirik. Əgər hər hansı bir xeyri varsa, faydası varsa təbii ki qəbul olunur layihə. Bu istiqamətdə bizim ötən il bayaq da qeyd elədiyim kimi onlayn platformalardan istifadə qaydalarının öyrədilməsi layihəmiz var idi və dəyərləndirildi. Biz də onu uğurla icra etdik, yekunlaşdırdıq və daha sonra oradan faydalanan həm müəllimlərin, həm gənclərin fəaliyyətinə nəzər saldıq ki, onlar həqiqətən də faydalanıblar. Çünki gündəlik fəaliyyətlərində istifadə edirlər. Bilirsiniz ki, təhsildə artıq onlayn platformalar əvəz olunmazdır. Bundan sonra yenə bayaq qeyd elədiyimiz 13-cü post layihəsidir. Onun grant müsabiqəsinə sənədlərini hazırladıq, təklif formasını və digər sənədlərini. O da qəbul oldu və artıq biz onun ikinci ayını yaşayırıq. Çəkilişlər tezliklə başlayacaq və yekunlaşdıqdan sonra biz düşünürük ki, həmin filmin təqdimatını keçirək. Ərsəyə gətirdiyimiz filmi həm Mingəçevir gənclərinə, həm də ki, ümumiyyətlə ictimaiyyətə təqdim eləyək. Bundan əlavə, bayaq çox gözəl bir yerə toxundunuz. İşğaldan azad olunmuş torpaqlar təbii ki, bizdən iş istəyəcək. Bəli. Biz ora kadrlar hazırlamalıyıq və kadrlar təbii ki, digər regionlarda hazırda yaşayan gənclər olacaq. Düşünürəm ki, müxtəlif bölgələrdə həmin gənclərin artıq hazırlanmasına başlamağa ehtiyac var. Bu istiqamətdə bir proqram hazırlayırıq. Görək nə qədər uğurlu olacaq. Proqram hazır olduqdan sonra müxtəlif qurumlara təqdim olunacaq. Əgər xeyir olacaqsa, faydası olacaqsa, dəstək göstəriləcəksə, proqramın icrasına
təbii ki hazırıq. Çünki həmin gəncləri biz yönəldəcəyik müxtəlif orqanlara, müxtəlif belə deyək ki, şirkətlərə. Orada müəyyən təcrübə kursu keçəcəklər, rəy alacağıq həmin gənclər üçün və artıq onlar iş həyatına hazır olacaqlar. İşğaldan azad olmuş torpaqlarda artıq əmək fəaliyyətinə başlaya bilərlər həmin gənclərimiz. Çox gözəl. Siz dediniz ki, mən Balakənnənəm. Bəli. Neçə ildir Mingəçevirdə yaşayırsınız? 8-ci ildir. 8 ildir. Nəyə görə Mingəçevirə gəlməli oldunuz? Yəni sir deyilsə, çox üzr istəyirəm. Yox, sir deyil, mən təhsil üçün gəldim Mingəçevirə. Təhsil üçün gəldiniz. Bəli, 2013-cü ildə o vaxt Mingəçevir Politexnik İnstitutuydu, ora qəbul olduq. 2015-ci ildə Dövlət Universiteti oldu, 2017-ci ildə oranı bitirdik. Və sizi nə cəlb elədi ki, siz Mingəçevirdə qalıb yaşamaq qərarına gəldiniz? Açığı ilk öncə məcburiyyət. Çünki bəli. 2017-də biz bakalavrı bitirdik, magistratura təhsil pilləsinə qəbul olduq, o da Mingəçevirdə davam eləyəsi oldu və təbii ki, magistratura oxuya-oxuya işləməyə başladıq. İlk öncə mən Gənclər Evində işə başladım, bəli. Daha sonra universitetə keçdik, sonra İşıqlı Gələcək Gənclər İctimai Birliyində davam edirik. Artıq magistratura təhsil pilləsi bitdikdən sonra kənar bir bölgəyə gedib sıfırdan başlamaq əvəzinə artıq öyrəşdiyimiz bir şəhərdə fəaliyyətimizə davam eləmək daha yaxşı olar deyə düşündük. Əslində çox maraqlıdır və bu qədər inkişafda olan bir gənc kimi belə deyək, bir qolunuzu Balakənə uzadırsınız yoxsa yox? Təbii ki, orada... Yəni oranın da inkişafı üçün, onların oranın da gənclərinə dəstək olmaq üçün. Bəli, Balakənin millət vəkilinə əlaqəmiz var, yaxşıdır, çox sağ olsun, gənclərə dəstək olan bir şəxsdir o da, Nəsib müəllim. Müxtəlif problemləri biz çalışırıq ki, ona bildirək, o da müxtəlif qurumlara çatdırır və köməkliklər göstərilir. Həmçinin bir çox qurumlar var, hansı ki, gənclər sayəsində fəaliyyət göstərir. Bu, Gənclər Evidir, həmçinin yeni fəaliyyətə başlayıb, Gənclərin İnkişaf və Kariyerə Mərkəzi. Onların fəaliyyətlərində də çalışırıq ki, köməklik göstərək. Biz Gənclər Evində oranın rəhbərliyi ilə də görüşmüşdük bir neçə dəfə daha doğrusu. Və düşünürəm ki, Balakəndə bir sıra layihələrin keçirilməsi mümkündür. Bəli. Və bu istiqamətdə də işlərimiz olacaq. İnşallah. Humay xanım, sizin hansı ki gənclər evinə müraciət edən gənclər bir müddətdən sonra artıq ayrılmalı olurlar, öz fəaliyyətlərini davam etdirmək istəyirlər. Çox maraqlıdır ki, siz həmin o gənclərin taliyi ilə bir maraqlanırsınızmı ki, sonradan bunlar hansı işlərlə məşğuldurlar, nə edirlər? Necə həyatlarını davam edirlər? Əlbəttə, baxmayaraq ki, onlar müəyyən könüllü proqramı keçdikdən sonra üzücü də olsa bizdən ayrılmalıdırlar, çünki artıq iş həyatına atılmalıdırlar. Onu qeyd edim ki, çox sevindirici haldır ki, müəyyən strukturlarda və orqanlarda Mingəçevir Gənclər Evinin könülləri artıq müəyyən pozisiyalar tuturlar və bu bizi sevindirir, çünki bizim əziyyətimizin bəhrəsini artıq görürük. Və istər asan xidmətdə, istər Mingəçevir Dövlət Universitetində, istər Mingəçevir Turizm Kollecində bizdə könüllü kimi fəaliyyət göstərən şəxslər artıq orada müəyyən bir pozisiyaları tutublar və biz qeyd edim ki, müəyyən tədbirlərdə, layihələrdə artıq onlardan sırx birgə əməkdaşlıq edirik və onlar bizə bu deyək ki, istər tələbələrin, istər könüllərin cəlb olunmasında çox yaxından köməklik göstərdilər. Çox gözəl. Və Elşən bəy, sizinlə davam edək. Mingəçevir Gənclər Evindən siz söylədiniz, fasilə zamanı biz istəyərdik ki, bunu da işıqlandıraq ki, məhz könüllü şəkildə 2-ci Qarabağ müharibəsi üçün müraciət edən gənclərimiz olub, oğullarımız olub belə və hətta şəhidimiz var. Ona görə də istəyərdik ki, siz də tamaşaçılara bir qədər məlumat verəsiniz. Deməli, Mingəçevir Gənclər Evində könüllü kimi fəaliyyət göstərmiş şəhidimiz var, bir nəfər şəhidimiz var. Bununla yanaşı Mingəçevir... Könüllü müraciət etmişdi, getmişdi. Xeyr, o hərbiçi idi, amma daha əvvəl uzun illər Mingəçevir Gənclər Evində könüllü kimi fəaliyyət göstərib. Həmin insan hərbiçi idi. Allah verdi Babayev. Biz onun haqqında da video hazırlamışıq, yəqin ki, yaxın günlərdə paylaşılacaq. Və bununla yanaşı Mingəçevir Gənclər Evində rəsmi olaraq çalışan bizim əməkdaşımız da cəbhədə vuruşurdu, iştirak edirdi. Bundan əlavə ona yaxın Mingəçevir Gənclər Evində könüllü kimi fəaliyyət göstərmiş igidlərimiz, mən deyərdim, cəbhəyə yollanmışdı. Onlardan qazi olanı da var.
Hatta az önce videoda biz gördük. Çektiklerinizden biri. Bəli, bəli, çektiklerimizden biri. Böyle yani onlar bizim ailemizin belə deyim, ümumi şehitler, gaziler onlarla yanaşı. Bunlar da bizim gençler ve ailesinin igidleridir, qəhrəmanlarıdır. Ve siz de onlarla fəxr edirsiniz. Tabii ki. Elbette ki, necə ki, biz həqiqətən 2020-ci ildə büyük bir tarix yaşadıq. Hansı ki, ömrümüzün axırına qədər və öncəki illərdə də çox bu tarixdən danışılacaq. 44 gün ərzində 2-ci Qarabağ müharibəsindən Azərbaycan ordusu, Azərbaycan xalqı qalib çıxdı. Və buna görə hər daim Azərbaycan xalqını təbrik etmək olar. Yenə də təbrik edirik. Qısa fasilə keçid alaq, daha sonra davam edəcəyik. Təəssüf hissi ilə həqiqətən deyəcəm ki, biz verilişimizin sonuncu fasiləsini izlədik. Fasilədən sonradakı artıq bir neçə dəqiqəmiz var qarşıdakı. Bu vaxt çərçivəsində də yekun fikirlərimizi bildirəcəyik və tamaşaçılarımızla da sağollaşacaq. Amma son olaraq bölgədə yaşayırsınız. Bölgə gənclərinin problemləri haqqında Samirin bəy qısaca olaraq danışdı. Biraz da üstü örtülü danışdı. Biz də üstündən keçdik. Heç bir şey demirik əlbəttə ki. Enerjilisiz. Arzularınız var. Həmin arzularınızı, məsəl üçün, Mingəçevirdə reallaşdırmaq mümkündürmü? İstədiyiniz həyatı yaşaya bilirsinizmi? Kimdən başlayayım? Samirin bəy sizdən. Yəni, ümumiyyətlə istədiyiniz həyat nədir ki? Əgər yaşaya bilmirsinizsə, çox maraqlıdır. Belə deyim, mənim istədiyim həyat dəstək olmaqdır. Məsələn, mən sizə gəncəm, dəstək olsunlar. Yox, mən dəstək olum. Siz dəstək olasınız. Mən gəncəm və indiyə qədər çalışdığım bu olub ki, kimlərəsə dəstək ola bilim, istər fəaliyyətində, istər təhsilində. Və təbii ki, bunun üçün təkcə bizim dəstəyimiz yox, digər dövlət qurumları olsun, digər şirkətlər olsun, onların dəstəyinə ehtiyac var və mən çox istəyərdim ki, təbii ki, dəstək kifayət qədər olmasa da var. Amma mən çox istəyərdim ki, gənclərimiz diqqət mərkəzində saxlansın. Hazırda bilirik ki, idarə etmədə gəncləşdirmə siyasəti gedir və buna digər qurumlar da ciddi yanaşda çox yaxşı olar. Gənclərə kifayət qədər dəstək göstərilməsinə ehtiyac olduğunu düşünürəm. O ki, qaldı, istədiyim həyatı yaşayıram. Xüsusilə də bölgə gənclərinə siz deyirsiniz də bunu ki, bölgə gənclərinə daha da diqqəti artırmalıdırlar. Əlbəttə. Elə bu mövzuya toxunmuşkən, biz region könüllüsü gənclər hərəkatını qeyd edə bilərik. Ona da gənclər evində mən işlədiyim vaxtda təşəbbüs göstərdik və region könüllülərini birləşdirə bilirik hissə-hissə və digər bölgələrə də yayılacaq inşallah. Hansı ki, bunun üçün şərait yaradan problem nə oldu? Bakı gəncləri daha önə çəkilirdi, region könüllüləri, region gəncləri yox. Biz də fikirləşdik ki, region könüllülərinə, region gənclərinə özümüz dəstək olaq. O ki, qaldı, istədiyim həyatı yaşayıram mı? Kifayət qədər olmasa da düşünürəm ki, istədiyim həyatdır. Çünki ən azından tövbə verə bilirəm. Kifayət qədər olmasa da, görəsən onun altında nələr yatır? Çox maraqlıdır. Onun altında... Çox şeylər yatır, hə? Bəli, çox şeylər. Dərindir, dəryadır. Bir xanım olaraq, gənc bir xanım olaraq, həm də Umay xanım, çox maraqlıdır. Eyni sualla yenidən sizə müraciət edirəm. Siz necə bəs? Mingəçevirdə istədiyiniz həyatı yaşaya bilirsinizmi? Arzularınızı orada reallaşdıra bilirsinizmi? Mən əlbəttə ki, öz işimi çox sevirəm. Və əgər öz işimdə bu məni xoşbəxt edirsə, çünki biz günümüzün bir çox hissəsini işdə daha çox keçirdirik, yəni müəyyən istiqamətlərdə işlər edirik və mən işimi çox böyük həvəsdən, enerji ilə gedirəm və ən vacibi də fərqli, deyək ki, gənclərlə əhatəmdə olur da, ona görə mən üçün yeni insanlar görmək, xüsusilə gənclərin ətrafında olmaq mən daha enerjili edir və Mingəçevir Gənclər Evində çalışdığım müddətdə mən çox deyək ki, təcrübələr əldə etmişəm, istər daxili, istər xarici ölkələr. Ona görə də öz işimi sevirəm və düşünürəm xarici ki... Xarici ölkələrə səyahət etmişsiniz, işinizlə bağlı. Bəli, sırf... Hansılarda olmuşsunuz, düzdür, bizə söylədiniz, bir tamaşaçılar da eşitsin. Bir çox ölkələrdə olmuşam, Şotlandiya, İngiltərə, Almanya, Türkiyə, Gürcüstan.
Ona göre Gəncəyə gələ bilməmişsiniz, vaxtınız olmayıb. Və öz ölkəmi təmsil eləmişəm, layiqincə çalışmışam təmsil etdim. Çünki gənclər Azərbaycan gəncliyi, Azərbaycanın simasıdır və biz hər çıxışımızla Azərbaycanı təmsil etməyə çalışmışıq və ona görə də əlimdən gələni etmişəm ki, öz ölkəmi, vətənimi dünyada yaxşı mənada təmsil edim və düşünürəm ki, burada müəyyən qədər kiçik də olsa mənim payım olub və bu məni çox sevindirir. Və bu həyatda ən çox istədiyim həqiqətən ölkəmi yaxşı mənada təmsil edim və Azərbaycan mənim üçün 2-ci dünya müharibəsindən, belə deyək də, 2-ci üzr istirəm, 2-ci Qarabağ müharibəsindən sonra daha da doğmalaşdı və bundan sonra da mən hər zaman hazıram ki, öz ölkəmi başqa ölkələrdə təmsil edim layiqincə, Azərbaycanın İnşallah. Adına layiq. Bir də çox maraqlıdır ki, Mingəçevir Gənclər Evində, yəni qızların rolu, müraciət edənlər varmı sizə və... Niyə güldünüz Elşən bəy? Eynidir orada. Yenə bəli? Bir bərabərliyini bəli. Doğruyuruq biz. Bəli, biz hər zaman... Yəni oğlanlar, qızlar fərqi bəli. Yoxdur. Aha. Orada demək istəyərdim ki, həqiqətən... Yəni bəzi bölgələr var ki, qızlara bir ucudar. Sərhədlər qoyurlar da ki, məsəl üçün, lazım deyil, gərəkli deyil, nə işim var orada, nə qazanacaqsan orada. Yəni Mingəçevirdə bu problem yoxdur belə başa düşdüm. Bilirsiniz nə üçün yoxdur? Biz hər zaman... 18 yaşdan aşağı gənclərin birbaşa valideynləri ilə əlaqə saxlayırıq və hər zaman, necə deyim, də onlardan birgə çalışırıq və valideynləri hər zaman dəvət edirik gənclər evinə gəlsinlər, strukturdan tanış olsunlar və burada ən xoşladığım birisiz nədir? Gələn gənclər bir-birinlə dost olurlar da, yəni burada gender bərabərliyi həqiqətən sözün əsl mənasında icra edilir. Yəni ki, demək istəyirəm ki, ayrı seçkilik olmur və tez bir zamanda elə bir mühitdir ki, inşallah bir dəfə qonağımız olarsınız, görərsiniz. Yəni burada hər bir şərait gənclər üçün yaradılıb ki, sırf onlara xidmət edirik. Də, adından da bəlli olduğu kimi Mingəçevir Gənclər Evi. Bizim əsas amalımız gələcək üçün sağlam, düşüncəli, açıq düşüncəli bir gənclik yetişdirməkdir ki, artıq gənclər sırf vətənə xidmət eləsinlər. Burada Bəli. Ayrı seçkilik olmasın, diskriminasiya olmasın, gender inequality, yəni bərabərsizlik olmasın. Arada ingiliscə danışır. Bəli. Yəni, əsas məqsədimiz budur bizim. Yaxşı gənclik, sağlam gənclik yetişdirmək. Öncə qeyd etdim ki, axı, bizim gələcəyimiz gənclərdir. Biz həqiqətən sözün əsl mənasında işıqlı gələcəyə parlaq gənclərlə adımlamaq istəyirik. Çox gözəl. Maraqlı insansız bu arada. Çox sağ olun. Umay xanım. Və Elşən bəy, o da çox maraqlı bir insandır. Mingəçevir sizin arzularınızı reallaşdıra biləcəyiniz bir şəhərdir mi? Mən belə deyim. Dünyaya göz açdığınız bir şəhərdir. Orada böyüyürsünüz, boya başa çatırsınız. İnsan öncə nə istədiyini kəşf eləməlidir, mən belə fikirləşirəm. Yəni, bu həyatdan nə istəyirəm mən? Onu kəşf eləməlisən, mən onu tapmışam deyə, yəni tam olaraq olmasa da, tam olaraq onu qəbullanmaq istəmirəm ki, mən bunu istəyirdim, bu qutardı. Yox, onda insan ömrü mənasız olar deyə fikirləşirəm. Kiçik şeylərdən xoşbəxt olmağa çalışıram və yaratmaqdan, qurmaqdan xoşbəxt oluram. Ona görə də imkanlarım daxilində. Mən hətta studiya daxilində dedim ki, belə bir studiyam olsa, gör mən nələr eləyə bilərdim. Bu arzulardır təbii ki, bu arzular da məni yaşadır. Yəni, mən Gənclər Evində kiçik imkanlarla, Mingəçevirə görə böyük, Bakıya, Gəncəyə görə kiçik imkanlarla bu işi görə bilirəmsə, mən özümü xoşbəxt hesab eləyirəm və buna dəstək olan insanlar varsa, buna fikir bildirən insanlar varsa, deməli, mən varam. İstədiyiniz kimi yaşaya bilirsiniz mi? Kompleksləriniz varmı? Kompleks deyəndə, yəni mən... Yəni, şəhər kompleksi də yox, şəhər olaraq, nə deyərlər kimi? Yox, birinci növbədə mən onu aşmışam ki, bugün misal üçün bu işləri görürəm. Onu aşmasaydım, bugün burada olmazdı. Mənim kompleksim o idi ki, misal üçün, mən bugünə kimi dəfələrlə olub ki, efirlərə dəvət edilir, mən getməmişəm. Biri səfərdir, televiziyaya buradayam. Birinci dəfədir birinci gəlirsiniz. Dəfədir ki, niyə əvvəllər dəvətləri qəbul etməmişsiniz? Yəni, mən fikirləşmişəm ki, nə isə...
danışılacak bir iş için orada olun. Mən mahnı oxuyuram, mən aparıcılıq edirəm, bundan olmaq istəməmişəm. Hal-hazırda biz Gənclər Evi ilə, Işıqlı Gələcək ilə birlikdə layihələr icra edirik və o layihələr həqiqətən də kütlə tərəfindən, savadlı kütlə tərəfindən dinlənilir, izlənilir və təqdirə layiq dəyərləndirilirsə, bu deməkdir ki, artıq bunu ictimaiyyətlə paylaşmaq da gəlib çatıb. Ona görə də mən bugün buradayam və burada olmaqdan da xoşbəxtəm. Çox gözəl, əlbəttə ki, bizə də çox xoş oldu. Və neçə dəqiqəmiz qalıb, mən bilmək istəyərdim. Son olaraq da Samirin bəy, siz də əslində maraqlı insansınız. Yəni, əgər doğulduğunuz, boya başa çatdığınız bir belə deyək də, rayonu, şəhəri qoyub gəlib başqa bir şəhərdə yenidən bir həyata başlamaq, bunun özü insanda böyük güc, qüvvə tələb edir. Ailədən uzaqda qalmaq, çox güman ki, ailədən uzaqdasınız. Və bu isə o deməkdir ki, bir qədər də məqsəd yönlü insan və öz dünyanız, öz aləminiz olan bir insansınız. Və bu ailəmi də siz ancaq Mingəçevir şəhərində o balaca şəhərdə böyük arzularınızı reallaşdırmaq istəyirsiniz. İnşallah o da qismət olsun. Son olaraq tamaşaçılarımıza demək istədiyiniz nə isə varmı? Çünki son 2-3 dəqiqəmiz qalıb. Sonda bunu deyə bilərdim ki, gərək insan məqsəd qoysun və məqsədinə doğru kiçik-kiçik hədəflərlə irəlləsin. Hər kəsə xoş həyat arzulayıram. Sadəcə bu. Bəli, çox gözəl. Humay xanım? Mən də gənclərimizə arzu edirəm ki, çətinliklərdən qaçmasınlar. Çünki əgər qarşıda məqsədə çatmaq istəyiriksə, mütləq ki, bariyerlər olacaq. Mən onlara o bariyerləri çox uğurlu şəkildə aşmalarını arz edirəm. Çünki belə bir şey var ki, deyim, niyyətiniz hara, mənziliniz ora. Və bunun üçün sona qədər mübarizə aparmaq lazımdır. Mən gəncliyə uğur arz edirəm. Bəli. İlk öncə vətənlərini çox sevsinlər. Bəli, çox gözəl. Elşən bəy? Mən yoldaşların fikirlərinə tamamilə qatılıram və ümumiyyətlə bizi izləyən gənc, istər özünü gənc hesab edən hər kəsə demək istəyirəm ki, ümumiyyətlə Mingəçevir gənclər evində siz istədiyiniz, bacardığınız hər şeyi, təbii ki, çərçivələr var, hər şeyi edə bilərsiniz. Bəli. Ona görə də o bina, o belə deyim, binanın görüntüsü, o rəsmi müəssisə olmağı sizi qorxutmasın, həqiqətən də ora sizin öz eviniz kimidir. Evinizdə necə rahatsız orada da eləsiniz. Evinizdə misal üçün valideyninizə deyirsiniz ki, mən filan şey istəyirəm. O sizin üçün onu təmin edirsə. Burada da orada işləyən əməkdaşlara bir dost kimi, bir yoldaş kimi yanaşıb deyə bilərsiniz ki, mən filan şey eləmək olar. Onlar da dəyərləndirib sizə yön verirlər. Əsas odur ki, ən əsas odur ki, sizə yön verirlər. Orada təcrübəli insanlardır. Bayaq qeyd etdiniz ki, orada işləyən insanların daha doğrusu könüllü olmuş. Artıq sağollaşırıq. Bəli, Elşən bəy. Bu qədər. Təşəkkür edirəm. Çox sağ olun. Siz bugün Mingəçevir gənclərinin bir nümunəsi olaraq qarşımızdasınız və eyni zamanda Mingəçevir gənclərinin gələcəyi sizin əlinizdədir. Bu da sevindirici bir haldır ki, çox gözəl insanların əlindədir Mingəçevir gəncliyi, belə deyək. Sizə də uğurlar arzu edirəm. Təşəkkürümü bildirirəm. Uzaq yoldan gəlmisiniz, belə deyək. Sağ salamat ünvanınıza, mənzilinizə çatasınız. Tamaşaçılarımızla sağollaşırıq. Sabah yenidən görüşməyə ümidilə.